Her vaxtınız xeyir olsun. Bakı studiyasından ben sizi salamlayıram. Biz Milletleşme Gereği programındayız. Ve bugün studiyada biz 3 nöferik. Onları istedim size təqdim edeyim. Aslında kalanda onları siz tanıyırsınız. Doktor Melike Alıqızı, Mədəniyyət ve İnci Sənət Universitetinin dosentidir. Melike Hanım, hoş geldiniz bizim bu programa. Ben bilirim ki sizin programınız olub Günas TV'de, ama çoktan da ben sizi görmürüm Günas TV'de. Ve bu da bir bir səbəb olardı, yeniden o əlaqələrinizi bərpa eləyərdiniz. İnşallah. Ve məndən sonra da Doktor Mübariz Süleymanlı. Mübariz müəllim də Mədəniyyət ve İncəsənət Universitetində işləyir. Buranın dosentidir. Ve Mübariz müəllim, bu hələ təsdiqinizi almayıbsınız, elə mi? Yaxın aylarda o doktorluq, deməli bizdə fəlsəfə elmləri doktoru adı almaq üçün müdafiə elədi. Ve yaxın aylarda güman edirəm ki, siz təsdiqinizi alasınız ve mən sizi artık profesör kimi təqdim edeyim. Teşekkür ederim. Ama elə bu yandan deyim ki, bizim o kitaba ki, siz onu müdafiə elədiniz, böyük ehtiyacımız var. Çünkü o bizim mədəniyyət tariximizdən bağlıdır ve bugünkü mövzumuz da məhz millətləşmə gereği programının əsas mövzularından birisidir. Bu da mədəniyyətin önəminə. Önəminlə bağlıdır. Əlbəttə ki, mövzu çox genişdir. Ama çalışacağıq ki, o ötən verilişlərdə elədiyimiz səhvi bu dəfə eləməyək. Və hər dəfə söhbətin əvvəlində biz deyirik ki, kələfin ucunu itirməmək üçün, o fokus itirməmək üçün gəlin bir cızıq çəkək. Və biz əsas mövzunu müəyyən edirik və bir də görürük ki, yox, 2 saat keçdi, 2 saat yarım keçdi və biz hələ mövzunun bir hissəsini əhatə eləməmişik. Hər halda, bu bir blok deməli verilişlərdir. Millətləşmə sürecində ümumiyyətlə kültürün rolu. Biz dilin rolundan bağlı xüsusi danışdıq. Məncə normal bir veriliş oldu. Bu məsələni əhatə eləyə bildik. Amma demədiyimiz məsələlər də qaldı. Millətləşmə sürecində milli təhsilin rolundan bağlı keçən həftə danışdıq. Çox maraqlı bir mövzudur, çox gərəkli bir mövzudur. Çünki millətləşmə gərəyindən danışıb, təhsildən danışmamaq mümkün deyil. Və bu günlərdə keçmiş nazirlərdən birisi də yazır ki, təxminən bu cür fikir, biz də bunu daim deyirik ki, milləti millət eləyən elə təhsildir. Və daha geniş götürəndə əlbəttə ki, bu mədəniyyət ya kültür dediyimiz bu daha geniş anlayışlardır. Əvvələn o anlayışlara bir aydınlıq gətirmək lazımdır məncə və ondan sonra söhbətimizə başlayaq. Bugün ümumiyyətlə millət haqqında yazan araşdırmaçılar bu məsələyə hansı mövqe tuturlar? Ya münasibətləri nətərdir? Tək bizim o keçmiş Sovet məkanında deyil, Avropada, deyək ki, Amerikada bu sahədə yazan nəzəriyyətçilərin mövqeyindir. Onunla bağlı çox qısa şəkildə deyək. Sonra orta yüzillərdə bizim mədəniyyət tariximizdən bağlı bəzi şeylər məncə deməliyik ki, müasir dövrə gəlib çata bilək. Və üçüncü məsələmiz də Kuzey Azərbaycanda millətləşmə sürecində milli mədəniyyətin oynadığı rolla bağlı danışacaq. Biz adətən güneylə quzeyi bir yerdə götürürük. Adətən mövzu nə qədər böyük də olsa çalışırıq ki, onu elə müqayisəli şəkildə eləyik. Amma xüsusən sizin kimi dəyərli bu uzmanların burada olması, mütəxəssislərin burada olmasından istifadə eləyərik. İstədik ki, bu üstündən keçməyək mövzular. Və mümkün qədər bu məsələ ciddi məsələ olduğundan üstündə dayanaq və gələn həftə bu mövzunun davamı olaraq Güney Azərbaycanda mədəniyyətin millətləşmə prosesində oynadığı rol. Və yaxud da mədəniyyətin millətləşməsi deyilən bir anlayış var. Ha, orada necə olub? Və bu məsələləri deməli, ələ almağı düşünmüş. Bir daha xoş gəldin deyirəm. Millət mövzusunda yazan araşdırmacıların çoxu dünyada millətləri iki yerə bölürlər. Bunu biz ötən verilişlərimizdə də demişik. Məsələn, Hans Kohn var.
O Amerikalıdır. Doğu millətlər deyir, Batı millətlər deyir. Anthony Smith haqqında biz çox danışmışıq və mən onun kitablarına çox alıntı vermişəm ya iqtibas gətirmişəm. Territorial millətlər deyir, torpağa bağlı millətlər, bir də etnik millətlər deyir. Ya deyək ki, Ernest Gellner var, o da çox məşhur yazdırmacılardan birisidir. Siyasi amillərə dayalı, bir də kültür amillərini, daha doğrusu mədəni amillərə dayalı millətlərə bölmüş. Və əsas da odur ki, bunların dediklərində Atlantik okeanı sahili ölkələr, yəni Avropanın qərb hissəsi, qərbi Avropa, Fransadır, Britaniyadır, sonra Amerika Birləşmiş Ştatları, Kanada və Latin Amerikası ölkələr, bunların hamısı territorial millətlərdir. Yəni, siyasi, torpağa bağlı, daha doğrusu, millətlər. Şərqə gəldikcə, yəni Alman millətindən üzübəri, Almaniyadan üzübəri, etnik amilləri, kültür amillərinə daha çox yer verilir və bunlara da deyirlər, deməli, kültürə dayalı, mədəniyyətə dayalı, deməli, millətlər. Bir də burada istəyirsiniz ona da bir aydınlıq gətirək. Sizin o kitabda da var və yaxud da gələcəkdə çap olunacaq o kitabda əl yazmanızı da mən oxudum. Mədəniyyət anlayışından kültür anlayışı. Mədəniyyət anlayışı deyəndə biz bir qayda olaraq, belə deyək, gəlin bir qaydamızı müəyyən eləyək, bu sivilizasiya mənasını, yəni təmədün, farsça təmədün deyilə, amma kültür, yəni milli mədəniyyət mənasında işlədilir. Məsələn, deyək ki, Qərbi Avropa ölkələrində bu cür, təəssüf ki, bizdə hələ elə bir bölgə yoxdur. Belə, bu, razısınızmı? Və bir şey də deyim ki, bu mədəniyyət anlayışının özü çox böyük. Geniş anlayışdır. Hərçənd ki, mən dili dediyim təhsil də qeyri-istehsal sahəsidir, mədəniyyət sahəsidir əslinə qalanda. Və bugün, bu axşam musiqi, teatr və ədəbiyyatdan danışsaq, biraz da bəlkə buna çox bağlı olan bir mövzudur. Bu da o mətbuat mövzusudur. Hər halda yenə də böyük bir çərçivə cızdıq. Amma üç adamıq. Bəncə bizim izləyicilər də yorulmazlar bugünkü söhbətdən. Ona görə izləyicilərimizi ekrana yaxın oturmağa dəvət edirəm. Çünki bizim qonaqlarımız bu sahənin uzmanlarıdır və çox maraqlı bir müzakirənin şahidi olacaq düşüncəsindəyim. İndi sualı mən qoymaq istəyirəm. İlk əvvəl, biraz əvvəl mən dedim, mədəniyyətin millətləşməsi və yaxud da milliləşməsi deyilən bir termin var. Ya da kültürün millətləşmə sürəcinə etkisi nədir? Bu suallarla bağlı giriş üçün bir neçə söz deyim. Bu, bir, spesifik mədəniyyət sahələrinin gəlişməsi. İki, ortaq kültür dəyərlərinin fərdlə arasında birləşdirici rol oynaması. Bu yazarlar, nəzəriyyətçilər bu məsələlərə çox diqqət yetir. Bir ölkənin ayrı-ayrı bölgələri arasında kültür fərqlərinin aradan qalxması. Yəni, o regionlar arasında kültür fərqlərinin aradan qalxması və ümumi bir milli mədəniyyətin formalaşması. Dörd, ayrı-ayrı siniflərə məxsus spesifik kültür dəyərlərinin aradan qalxması. Bu da çox önəmli bir məsələdir. Xüsusən də orta yüzillər Azərbaycan və yaxud da belə deyək, bizim bu bölgədəki bu digər millətlərin əgər kültür tarixinə baxsaq, biz görəcəyik ki, həqiqətən də çox böyük bir fərq var. Şifahi və yazılı ədəbiyyatın ümumi dəyərə çevrilməsi və çox vacib məqamlardan birisi milli ideyanın mədəniyyət sahəsinə hopması. Yəni, milli ideyanı deyək ki, ədiblər, deyək ki, lap musiqi sahəsində. Yəni, birbaşa gözlə görünməyən, bəlkə də biraz çətin sezilən bir məsələdir. Biri var fikir adamlarının o yazdıqları, filosofların yazdıqları. Bir də var ruh adamları. Biri də var ruh adamlarının. Məncə, əlbəttə bunu deyəcəyik. Məncə, Üzeyir bəy
Üzeyir Bey hakkında verilişte de biz bunu demiştik. Eğer Üzeyir Bey'e kadar gelip çatabilsin. çatacağız, elbette çatacağız. Bu o milli ideyan təbliği sahəsində deyək ki, bizim o ideologlardan heç də az iş görmüyor. Yəni, spesifik o formalardır. Bu məsələlərlə bağlı qərbdə çox yazılıb. Və onlarla, yüzlərlə o məqalələr var. Və millətləşmə sürecində o kültürün oynadığı rol, xüsusən də Alman o romantizmi dövründə, 18-ci əsr, 19-cu əsrlərdə nələr oldu? Bunlar haqqında çox yazılır. Adətən biz Almaniyadan o misal gətiririk. Amma mən bu günlərdə bir kitab başladım oxumağa, onu əldə elədim. Adrian Hastings deyilən familiyalı. Adlı da doğrusu bir ingilis araşdırmacısı var. 97-ci ildə onun millətin yaranması, etnos, din və millətçilik mövzusunda bir kitabı çap oldu. Çox maraqlı bir kitab. Əslində qalanda biz dəfələrlə demişik, bu millət mövzusu, millətçilik mövzusu o qədər siyasiləşmiş bir mövzudur ki, ölkədən, regiondan, hətta siyasi, ideoloji cərəyanlardan fərqlilik göstərən bir anlayışdır. Cərəyanların nümayəndələri fərqli münasibət bildiriblər. Məsələn, bu da o cür münasibət. Bu deyir ki, 730-cu ildə çap olunmuş, demək, İngiliz xalqının mənəvi tarixi adlı kitab elə İngiltərədə o İngiliz millətinin mən bir neçə həftə əvvəl bu barədə danışmışdır. Bəzilər deyir ki, bu Britaniya adalarında yalnız bir millət var. O da Britaniya millətidir. Qalanları etnosu filandır. Amma bu adam deyir ki, bu Britaniya adalarında bir neçə millət var. Birisi İngiliz millətdir, o birisi Şotland, Skotlar daha doğrusu. Uestlərdir, nə bilim, İrlandiyalardır. Ayrış dedikləri, özlərinin ayrış dedikləri deyil. Və çox maraqlı bu İngiliz millətinin tarixindən çox maraqlı faktlar gətirir. 730 dedim, eləmi? Əslində qalanda 730 orta əsrlərdir də. Və çox maraqlı bir şeydir ki, bu əsərdə o BD adlı bu rahib nələr yazır? Ölkənin əhalisini milli tərkibindən tutmuş. Deməli, buradakı o tayfalardan, o saksonlardan, angellərdən, İngiltərənin adı da oradandır, cütlardan. Onların o köçməsindən filandan yazır. Buranın tarixini özətləyir. Dövrün mənəvi dəyərləri haqqında çox qiymətli kibəsə bilgilər var. Ondan sonra Shakespeare'ndən üzübəri, o Kipling'a qədər İngiliz ədiblərinin o milli ideyanın təbliği sayəsində gördüyü işdir. Və o ədəbiyyatın, sonra musiqinin, o millətləşmə prosesində oynadığı rolla bağlı çox maraqlı deməli yazılar var. Bir daha dediyim kimi bununla bağlı onlarla yüzlərlə əsər var. Onlarla yüzlərlə nümunələr var və əlbəttə ki bizim üçün də çox önəmli. Çünki müqayisəli analiz ən belə deyək ki, o elmi baxımdan ən yaxşı qavranılan bir analizdir. Biraz da yaxına gəlsək, Məmməd Əmin bəyin bir araşdırması var. O, Estonlarda xor sənəti haqqında yazır. Eləmi? Ya Finlərdə karavellalar haqqında yazır. Ya Norveçlilərdə o sagalar. Bu, məşhur bir məsələdir. Bizim izləyicilər çox güman ki, bilir onu. Və onların, deməli, bu etnosların millətə çevrilməsində rolunla bağlı danışır. Və bizim ən yaralı məsələlərimizdən birisi əlbəttə ki, Firdovsinin Şahnaməsi, Farsların ana kitabıdır. Farsların bir millət olmasında bu əsərin çox böyük rolu olub. İndi sevsək də, sevməsək də, hər halda bunu qeyd eləmək məcburiyyətindəyik. Ya deyək, bizim qonşularımız gürcülərlə ermənilər bu burada millətin yaranmasında spesifik, yəni onların o milli dəyərlərinin, əlifbalarının rolundan bağlı çox belə öynə-öynə yazırlar.
Və məncə haqlıdırlar onu da. Və deməli, giriş üçün məncə bu yetər. Bu, məsələn, mənim üçün çox maraqlı oldu. Dediyim bu kitabda, bu Hastings Shakespeare'in o piyeslərini analiz edir. İkinci Richard, dördüncü Henry, beşinci Henry. Səkkizinci Henry'ni mən bir tarixçi kimi tanıyıram ki, onun rolu nə olur filandır. Amma bunların hamısının, deməli, o milli tarixdəki rolu, millətçilik, deməli, o ideologiyasının formalaşmasında o rolunla bağlı çox maraqlı bir analiz apar. Yəni, biz deyəndə ki, millətçilik o 16-cı əsrdən bu yana o mövcud olub, yəni modern o dövrün, reformadan sonraki dövrün məhsuludur. Buna da yəni biraz bir geniş baxmaq lazım, şərti baxmaq lazım. Bunu kim deyir və hansı araşdırmaçı bu qərarə gəlir? Hansı məktəb bunun əksini deyir? Və Hastings də onlardan biridir. Və məncə giriş üçün bu yetər. Bu mədəniyyət nəzəriyyəsindən bağlı. Bilirəm ki, sizin də bu sahədə dərsləriniz olur. Siz də bu sahədə işləyirsiniz. Bizdə mənə elə gəlir ki, Mübariz müəllim, ən böyük naqisliklərdən birisi də odur ki, biz müqayisəli analiz aparmaqdan elə bir ki, çəkinirik. Və biz, deyək ki, Avropada və yaxud da dünyanın başqa bir bölgələrində gedən prosesləri tarixən, tarixi dərinliyindən yanaşaraq, bizim buradakı bizdə baş verən proseslərlə müqayisə aparmağa elə bir ki, ya ərinirik, ya çəkinirik. Ya da girə bilmirik o bəzən də yalancı, təkəbbür, qürur mane olur bu işin. Bəli, bəli. Və biz obyektiv ola bilmirik. Çətin məsələ. Və dəfələrlə biz burada dedik ki, biz burada hətta xoşumuza gəlməyən, bizi qanə eləməyən o reallıqları da deməyə məcbur olacaq. Əslində qalanda bizim problemlərimizin deyil, xeyli hissəsi orta əsrlərdən gəlir. Düzdürmü? Yəni, orta əsrlərdə Əhməd bəy Ağaoğlu demişkən, bizim babalarımız əgər başqa cür hərəkət etmiş olsaydılar, biz bugün də olmazdıq. Onun İran və İnqilabı əsərində bu çox aydın bir fikir var. Bizim yəni əski tariximizi, milli tariximizi də tənqid edir. Mənim indi sizdən sormaq istədiyim, bax, orta əsrlərdə Azərbaycan, gəlin Türk mədəniyyəti deyək. Biz adət eləmişik Azərbaycan mədəniyyəti deməyə. Biz millətin adını alıblar, amma bunun yanında deyək ki, Türk mədəniyyəti anlayışı da var idi. Onu da alıblar. Türk ədəbiyyatı adı var idi. 20-30-cu illər mətbuatına baxırsan, yazır ki, Türk mədəniyyəti nə oldu, belə görkəmli nümayəndəsi filan kəsə. Orta çağlarda, orta yüzillərdə Azərbaycan kültürünü, qoyun mən deyim tezisini, siz də münasibət bildirin. Baxın, mənə elə gəlir ki, bax, bunu da biz etiraf etməliyik ki, Türk ədəbiyyatı Azərbaycandır. Xeyli dərəcədə Fars ədəbiyyatının təsirinə məruz qaldı. Ən azından, gəlin biraz, belə deyək də, mətnlərə bir baxsaq, görək ki, o mətnlər əsasən böyük bir hissəsi Ərəb-Fars sözlərindən ibarətdir. Elə mi? Doğru. Və Farsça yazan bizim şairlərimiz götürək və bu da bizə əsas verir. Elə ən azından, bax, bu iki dənə o amili götürsək, bizə əsas verir deyək ki, Azərbaycanda Türk ədəbiyyatı Fars ədəbiyyatının təsiri altında formalaşdı.
ta gəlir 18-ci yüzyıla qədər. Mənim fikrimə görə, mən ədəbiyyatçı deyiləm, ədəbiyyat tarixində oxuduqlarımdan bilirəm ki, vaqifə, vaqif dövründə. Yazılı ədəbiyyatdan. Yazılı ədəbiyyat, xalq ədəbiyyatı. Əlbəttə bu başqa. Əlbəttə bu başqa məsələdir. Və Məhəmməd Əmin bəyin də o İran türkləri əsərində çox maraqlı bir fikir var. Deyir ki, iki mədəniyyət var idi. Biri deyir o Koroğlu ilə, əsli Kərəmlə filanla o ləzzət alan xalq kütlələri idi. O aşıq deməli havalarından ləzzət alan bir xalq kütlələri. Bir də oxumuş təbəqənin deyir mədəniyyəti idi. Yəni elit farslaşmışdı. Xeyli dərəcədə farslaşmışdı və o etnik xüsusiyyətlərini belə əldən vermişdi. Amma zamanla əlbəttə ki, dəyişdi. Orta əsrdə Azərbaycanda türk mədəniyyətindən bağlı fikriniz. Əlbəttə, bu çox ekspromt soruşulan bir fikirdir. Mübariz müəllim və Məlikə xanım. Əvvəldən biz danışmadıq dəqiq hansı məsələləri müzakirə eləyəcək. Amma mən bilirəm ki, siz bu məsələləri bilirsiniz. Və bizim izləyicilərimiz üçün də çox maraqlı olacaq sizin fikirləriniz. İstərsiniz mən bu mədəniyyət haqqında biraz giriş eləyim. Çünki hörmətli tamaşaçılar, dinləyicilər də gərək bizi bir-birimizi anlaya bilək. Bir halda ki, mövzumuz mədəniyyətlə bağlıdır. Əgər Azərbaycan türk mədəniyyətindən danışılır, təbii ki, son 100 illərdə Türkiyə, Güney, İran və Azərbaycan mühitində formalaşmış terminologiyadan yan keçə bilmərik. Misal üçün, 100 il bundan öncəyə qədər mədəniyyət məfhumunu ifadə eləmək üçün bu regionda çox müxtəlif elmi istilahlar vardı. Təmədün, fərhəng, irfan, ondan sonra hars, uyğarlıq, kültür, mədəniyyət filan. Bugün onlardan bizim dilimizdə, elmi ədəbiyyatımızda üç işləndir. Sivilizasiya, kültür, mədəniyyət. Bunlar da biraz mübahisəlidir. Çünki hazır ki, Türkiyə elmi ədəbiyyatına və yaxud da ki, Rusiyaya diqqət eləyəndə, mən Avropanı demirəm. Bu iki anlayış daha çox işlənilir. İndi bizdə bunların hansı artıqlığı eləyir ki, birini çıxaq və fikrimizi dürüst ifadə eləyək. Əslində, mədəniyyət, biz təbii ki, burada yeni bir kəşf eləmək fikrimiz yoxdur. Özümüzdən qabaqçı ideologlara, ondan sonra alimlərə və mütəfəkkirlərin qənaətlərinə istinad eləyəcək. Azərbaycan xüsusilə də mühazirət ədəbiyyat mətbuatında daha çox bu kültür, mədəniyyət bu ikiliyi üzərində Ziya Göyalpın qənaətləri üstünlüyü təşkil edir. Ziya Göyalp nə deyirdi? Deyirdi ki, kültür bir millətin milli mənəvi dəyərlərinin cəmidir, kompleksidir. İlk növbədə dil, din, əxlaq, bütün o bədi, estetik nə qədər dəyərlər var. Bunlar hamısı kültürü təşkil edir və alınıb verilmir. Daha çox mənəviyyat sahələrin əhatə edir. Bir millətə xasdır. Bir milləti digərindən fərqləndirən bir keyfiyyət varsa onun kültürüdür. Bəli. Amma mədəniyyət məsələsinə deyirdi ki, mədəniyyət alınıb verilir, beynəlmiləldir. Kim mənimsəsə onunkudur. Kültür əgər daha çox mənəviyyat ruhu sahələri əhatə edirdisə, mədəniyyət daha çox maddiyyatla bağlıdır. Və burada artıq mənimsənim yoxdur. Kim mənimsəsə onundur, beynəlmiləldir, insan haqlarından tutmuş, etiket normalarından, davranış qaydalarından tutmuş. Bugünkü texnologiya, mədəniyyətin, bütün nailiyyətlərin mədəniyyətin içərisində daxil. Üzr istəyirəm, Məhəmməd Əmin Rəsulzadə də Azərbaycan Kültür Gələnəkləri kitabında belə bir ümumiyyətlə ifadə işlədir ki, bütün kültürlər özündə üç əsas amili birləşdirir. Vətən, millət və mədəniyyət. Aslında belə ifadə edir ki, onu bütün kültürlər üç böyük amilin qarşılıqlı təsirindən doğur. Coğrafi amil, vətən, etnografik amil millət və mənəvi amil mənəviyyat. Amma mən bir bu məsələyə mənəviyyat, burada mədəniyyət. Deməli bir məsələyə istər Ağaoğluda, istər Rəsulzadədə, digər böylərimizdə bəzən biraz ziddiyyət də olur bu anlayışın işlədilməsində. Burada bax bizim bu dəqiqə bu Rəsulzadənin kültürə verdiyi tərifdə mədəniyyət onun içərisində ehtiva olundu. Amma digər bir
deməli elə eyni əsərdə kültür gələnələri əsərində yazır ki, mədəniyyət deyəndə bura maddiyyatdan tutmuş nələr sadalayır, hər şey daxildir. Yəni biraz bu təzadlar bizim indiki leksikonumuzda da bir qarşılıq yaradır. Amma bizim bugünkü mən düşünürəm ki, razılaşaqın ki, kültür deyəndə daha çox mənəviyyatsa bir millətə xas olan keyfiyyətləri nəzərdə tutaq, milli mədəniyyəti nəzərdə tutaq. Mədəniyyət deyəndə bu günləri biz daha çox milli mədəniyyətdən söhbət açacaq təbii ki. Və orta əsrlərlə bağlı. Orta əsrlərlə bağlı təbii ki. İndi bu hələ millətləşmə prosesinə, mədəniyyətin bu siyasi ideoloji proseslərdə oynadığı rola gəlib çıxmamışdan deyə bilərik ki, orta əsrlərdə deməli Azərbaycan mədəniyyətin təbii ki İslam mədəniyyətindən kənarda təsəvvür eləmək qeyri-mümkündür. Və Rəsulzadənin də Azərbaycan şair Nizami əsərində çox gözəl şərh elədiyi kimi, əslində İslam mədəniyyəti təkcə ərəblərin yaratdığı mədəniyyət deyirdi. Burada bir sıra xalqların iştirakı var, əlal xüsusda ərəblər, farslar, türkləri. Və onda konkret olaraq orta əsrlər boyunca bu İslam mədəniyyətinin bu səviyyəyə qalxmasında Azərbaycanlıların istər burada təsvir sənət sahəsində, istər ədəbiyyat sahəsində, musiqi sahəsində bir-birinin hamısını sıralayır və böyük bir siyahı tərtib eləyib burada. Təbii ki, o dövrdə siz deyən kimi Azərbaycan mədəniyyətində saraylarda yüksək elita tərəfindən mühafizə olunan, daha çox aristokratlıq rəmzi olan mədəniyyət nümunələri vardı. Bir də sıradan əsasən xalqın əsas kütləsini təşkil eləyən sadə insanların mədəniyyəti vardı. Mən deyim sizə 19-cu əsrə qədər əslində bu məsələlərin nə vaxt aydınlığı gəldi bu məsələlərə? Maarifçilik dövründə. Bax acı bir misal deyim. Tutaq ki Şamaxıda bəzən də Azərbaycanın akademiyası adlandırılan tutaq Mahmud Ağa məclisləri vardı. Şuşada isə Mir Möhsün Nəvvabın konservatoriya adlandıran musiqi məclisləri vardı. Amma Mahmud Ağanın fərqi nədir idi? O deməli həmi o vaxtı ilə saray yüksək təbəqəli insanların dinlədiyi muğamla aşıq musiqilərin gəldi bir yer bir məclisdə birləşdirdi və elə bir hala gəldi ki, artıq o dövr Şirvan aşıqları və muğamı aşıq musiqisinin özündə cəmləşdirmiş, ehtiva eləyən hər iki mədəniyyətin daşıyıcısı olan sənətkarlar halına gəldilər. Siz neçənci yüzyıl nəzərdə? 19-cu, 2-ci yarısından daha çox bu məsələlər təbii ki. O dövrə qədər təbii ki, indi biz burada əgər mədəniyyətdə biz millətləşmə məsələsindən danışanda mən çox da deyə bilmirəm ki, orada çünki bu millət qövmiyyət, milliyyət anlayışlarına da çox təzadlı münasibət var axı. Bu mən deyim sizə heç Azərbaycan mütəfəkkirləri içərisində bir vahid bir misalın qərara gələn yoxdur. Misalın burada mən bax yazmışam Rəsul yəni bunu bəlkə biraz sonra deyərik. Gələ bu orta əsrlərlə bağlı bəlkə Məlişə xanım sözü var desin. Mən davam edərəm fikrimi. Təbii ki, orta əsrlərlə bağlı mən biraz öz sahəmə doğru gələcəm. Teatr, mədəniyyət, yəni bu mərasimlərlə, bayramlarla da bağlı toxunacağım, çünki bu da mədəniyyətin əsas tərkib hissələrlə sayılır. Demək, əslində orta əsrlər təbii ki, Ərəb xilafətinin hakimiyyəti dövrü adlandırırıq hardasa həm də, o dövrü adlandırırıq. Amma bir şeyi unutmayaq ki, düz həm də o mədəniyyətlərin biraz da qızıl dövrü adlanır. Çünki o vaxt gerçəkdən biraz inkişaf edən dövrüydü. O saraylarda sənətin inkişafı, ayrıca diqqət yetirilməsi. Təbii ki, tərqaçıların bir qismi 12-ci əsrə ilə intibah dövrü adlandırırlar. Yani. Bəli. Amma və bayaq Nəsib bəy də dedi ki, bir də var xalqın yaratdığı, xalqın özünün içində inkişaf eləyən mədəniyyət var ki, bu da önəmlidir. Amma bir məsələ var da, məsələn, belə düşünmək olur ki, əslində o dövrdə həm də bir Azərbaycan mədəniyyəti. Ümumiyyətlə, təbii ki, biz milli məsələ elə o götürəndə çox qədimə gedib çıxır. Çünki bizim mədəniyyətimiz şərq mədəniyyəti, yəni ərazi olaraq Azərbaycan baxımından əslində bizim
İslam'a qədərki mədəniyyətimizdə çox zəngin mədəniyyət olub. Nədənsə tədqiqatçılarımız hər zaman orta əsrlərdən götürürlər. O da yenə deyirəm, Ərəb xilafətinin hakimiyyəti dövrünə təsadüf edir. Mən, məsələn, lap qısa bir, konkret bir misal göstərim. Deyək ki, bizim peşəkar teatrın yaranması 1873-cü ilə bağlıdır və o peşəkar teatrın tarixi köklərini araşdıranda şəbih tamaşalarını nümunə götürürlər və göstərirlər ki, əslində peşəkarlıq şəbihlərdən gəlib. Amma biraz da dərinə geçsən, baxırsan ki, əslində xeyr, şəbihlərdən gəlmir. Teatrın kökəsində düzdür, bayram mərasimlərdən gəlir, götürəndə Novruz bayramındakı o teatr elementləri var, digər o, məsələn, yallı rəqslərimizdə teatr elementləri var ki, sadalasaq çox böyük bir siyahat var. Amma konkret olaraq, amma konkret olaraq, Nəsib bəy, mən deyirəm ki, əslində şəbihdən deyil, şəbih isə öz kökünü yuxdan götürmüşdür. Çünki yux teatrı ki, olub ki, Azərbaycanın bizim öz milli adət ənələrimizi özündə birləşdirən və ideya dediniz, məsələn, hər hansı bir mədəniyyətdə bir ideya məsələsinə toxundu. Əslində ilə yuxda bir ideya məsələsi öndüydü. Düşünün, yuxun mahiyyətinə baxanda, məzmununa baxanda görürsünüz ki, orada hər hansı qəbilənin, başqa bir qəbili ilə döyüşü zamanı bir qəbilədə şəhid olan bir əskərin, indi o vaxt əskər məfhumu yox idi, hər halda bir qəhrəmanın, sərkərdənin şərəfinə həsr olunan bir törən keçirilir. Və bu törən sırf teatral prinsiplərə əsaslanır. Orada konkret sujet xətti var, konkret teatrlaşdırma prinsipləri var, konkret aktyorlar var. O aktyorlar ki, o qəbilənin içərisində seçilən istedadlı insanlar, konkret aktyor ansamblı var ki, hər dəfə o döyüşlərdə şəhid olan əskərin həm uşaqlığı, gençliyi və müharibə zamanı göstərdiyi şücayətin əks olunması. Bu baxımdan, amma Ərəb xilafəti hakimiyyətə gələndə isə, düzdür, orada tək həm qəhrəmanın, daha çox müxtəlif qəhrəmanlar olurdu. Yəni, mövzu tək bir nəfərə həsr olunmurdu. Amma şəbihdə isə mövzu konkretləşdi. Oldu Seyid Hüseynin və onun əsabələrinə həsr olunur və indiyə qədər də davam edir. Və buna çox təəssüf eləmək olur ki, əslində Azərbaycan peşəkar teatrını, yenə deyirəm, o da bir kültürün tərkib hissəsidir, məhz orta əsrlə bağlamaq doğru deyil. Və bir də bir siz başqa misallar da var ki, çox uzun olmasın deyə mən bu məsələyə diqqət yönətdim. Bir də bir şey var, məsələn, şəbihlərdə bədbin ruh hakim isə, amma yuxda nikbin ruh hakim idi. Çünki o tamaşanı izləyən özü sərkərdənin qəbri üstündə bu mərasimlər keçirilirdi və orada əksinə nikbin ruh hakim idi. Və o səhnələri, üç epizod ki, uşaqlıq, gənclik və müharibə döyüş ərəfəsini ki, canlandırırdılar və orada o tamaşaları seyr edən insanlarda bir döyüş, qəhrəmanlıq ruhu, ölənə bənzəmək hissi, bu da hardasa bir sənətin ideya tərəfidir, bir insanda bir hansısa bir hissin aşılanmasıdır. Bu baxımdan, amma şəbihdə isə, deyək ki, bədbin ruh hakimdir, şəbihdə baş sinə döymək filan, yəni, yenə deyirəm, bu məsələ haqqında uzun danışmaq olar, o baxımdan mən yəni təkcə orta əsrlərindən bağlamaq. Mən elə gəlir ki, milli məsələ biraz da daha qədimə getmək lazımdır ki, elementlər. Əli Kixat, bir məsələni dəqiqləşdirək. Bax, bu o şəbih teatrı. Ozan sənəti var, dərbişlik və sufizm sənəti var ki, o bütün müsəlman xalqlarına xas olan bir, yəni onun mədəniyyətinin bir eyni zamanda həm də bizə. Yux teatrı, Bakıda da var idi, bir yux teatrı var idi, bilmirəm nə oldu. O teatr. Təbii ki, onun ənənələri, o poetika teatrının ənənələri əsasında da təbii ki. Yux yalnız türk xalqlarına məxsus. Mən, hə, deyərdim, daha çox yəni, türk xalqları. Yəni, Farslarda, Ərəblərdə filanlarda daha çox olmur, türk xalqları. Olmayıb, Ərəblərdə olmayıb. Ərəblər, şəbihlər, məsələn, Ərəblər, Ərəb xilafəti hakimiyyətə gələndən sonra yuğu mənimsədi, yuğu sıradan çıxartdı, şəbihləri qabartdı. Başa düşürsünüz, unuduldu yuğ. Bir mərasim olaraq ənənələri unuduldu. Əslində, orta əsrlər dövründə Ərəblərin, yəni bu İslam dininin geniş yayılmasına qədər ki, dövrdə nə qədər türk mədəniyyət ənənələri vardı sağ. Buna dini don geyindirildi, bir qismi də məhv olundu və İslam dininə bağlanıldı, hansı bir formadasa. İndi bir şey də deyəcəm mən. Çox üzr istəyirəm. Məsələn, ozanlar olub da. Bizim İslamiyyətdən öncə ozanlarımız olub ki, məsələn, döyüşə gedəndə öndə olublar, axsaqqallıq eləyiblər, qəhrəmanlıq çıxışları eləyiblər ki, insanları döyüşə səsləyiblər. Amma Ərəb xilafəti zamanı isə
ozanlar sıxışdırılmağa başladı. Məsələn, onlar müəyyən deformasiya uğradılar. Aşıq sənət adı altında bir qismi, məsələn, deyək ki, xilafət zamanında bizim dərvişlər aşıqlıqdan, ozanlıqdan doğub gəlir. Formanı dəyişmək məcburiyyətində qaldılar. Əvvəl dini təbliğ eləməyə başladılar və sonra baxdılar ki, əslində mollalar bu sui-istifadə edirlər öz imkanlarını və onlar ona görə tərki dünya olub başladılar. Tanrı ilə elçiləri qəbul etmir. Ancaq Tanrı ilə birbaşa öz aralarında əlaqə yaratmaq. Çünki tərki dünya olmuşlar. Artıq zamanın problemlərindən bezmişdilər və yeganə çıxış yolunu Tanrıya birbaşa gedən yolda görürlər. Təkcə musiqidə, aşıq musiqisində deyildi ki, incəsənətin bütün sahələrində dini ideologiya təsir edirdi. O zaman təsviri incəsənətdə o cümlədən. Bir də o fars, üzr istəyirəm. Bizim Mübariz bəy də haqlı dedi ki, yazılı ədəbiyyat ki bizim daha çox şairlərimiz, ədiblərimiz o dildə yazıblar. Niyə yazıblar? Çünki o vaxt hakim dil o dil idi. Bir də elit dil o dil idi. Çünki dövlət səviyyəsində o dil daha çox gündəmdə idi. Ona görə onlar da o dildə yazmaq zorunda qalırdılar. Məsələ buydu. Mən belə düşünürəm ki, yəni ki, ona görə də biz bugün Fars mədəniyyətini, təbii ki, danmırıq. Farsın mədəniyyəti böyük mədəniyyətdə, amma bir hakimlik iddiası olanda təbii ki, digər xalqı da boğmağa, sıxışdırmağa onlar üçün bir imkan yaranır. Və o baxımdan bizim ədəbiyyatımız, amma ağız ədəbiyyatımız təbii ki, bugünümüzə qədər və dediyimiz o, bəzən də bəyənmədiyimiz qara cəmaatın sayəsində kimliyimizi bu hafizə eləyən bəlkə əsas elementlərdən biridir. Üzr istəyirəm bu ifadəyə görə. Yəni o dövrdə elə deyirdilər, xalq kütləsi. Bir də Osmanlı dövrünə baxanda, elə Osmanlı dövründə Osmanlılar daha çox ərəb farslara meydan verirdilər sərkərdələri, Osmanlı imperatorları. Və əsl türk olanları bilirsiniz ki, sarayda vəzifəyə qoymurdular. Dili kim qorudu, saxladı türk dilini? Elə xalq kütləsi qorudu, saxladı da. Əslində, mənə görə əsl daşıyıcı mədəniyyətin, hər bir millətin mədəniyyətinin daşıyıcısı, qoruyucusu, onun sahibi, sahib çıxan və sona qədər israrla onu bugünümüzə gətirib çıxardan elə xalqın özüdür. İstər yazılı ədəbiyyatında, istər şifahi ədəbiyyat, yəni ağız ədəbiyyatında. Orta əsrlər mədəniyyət incəsənətindən fikrimi istəyirəm, konkret bildirim. Biz təbii ki, orta əsrlərdən bəri çox incəsənətin bir sıra sahələrində nailiyyətlər var, bunu sadalamaqla bitən deyir. Amma milli kimliyidən söhbət gedirsə, burada biz bugün millətləşmə prosesindən danışırıq. O qədər də İslamiyyətə qədər ki, irsimiz, mirasımız təhrif olundu. Hələ də aşkarlanmayıb, doğrudur. Əldən getdi. İstər teatr sayəsində bu oldu, adicə təsviri sənət sayəsində, yəni İslam dininin o şəriət qaydalarına görə canlıları, yəni Allahın yaratdıqlarını təsvir eləmək günah idi. Yəni bu birbaşa yaradana xas olan bir şeydir. Hətta musiqinin özü günah idi. Və təsviri sənət öz istiqamətini dəyişdi, gəldi tutaq ki, miniatur janrı inkişaf eləməyə başladı. Halbuki o dövrə qədər Azərbaycan tarixində heykəltaraşlıq nümunələri var, terrakatlar var. Baxırsınız, neçə min il bundan qabaq arxeoloji qazıntılar nəticəsində tapılan bizim yəni mədəniyyət nümunələrimiz var, etnografik axtarışlarda bu üzə çıxır. Yəni bu min illiklərlə gedir çıxır. Orta əsrlər biz indi təbii ki bizə yaxındır daha çox. Ona görə burada yazılı, ondan sonra mənbələrimiz daha artıqdır. Mən deyim sizə ki, o milli baxımdan daha çox tövbə vermədi deyərdim. Əksinə, bu millətləşmənin qarşısını aldı. Milli mədəniyyətin doğru dürüst istiqamətdə inkişafının bir sıra sahələrdə qarşısını aldı. Ta 19-cu əsrə qədər, ta növbəti işğalçılara qarşı mübarizədə həmrəliyi nümayiş elətdirməyə qədər. Azərbaycan, misalsın, türk musiqisi tarixində, mən sizə deyim, bugün hərçən ki bizim baxırıq mənzəriyə, İkili rəqs nümunələri var, tangodan, nə biləm, oradan, buradan yəni, gətirirlər vals filan. Amma diqqət eləyəndə tariximizə, Qobustan Qayasu rəsimlərindən bugünə qədər türk musiqi tarixində şəhvanı, heyvanı hiss oyadan bir dənə musiqi elementinə rast gəlməzsən. Həməşə qəhrəmanlıq, həmrəylik. Bu məhz türkə aiddir. Bu türkə aid olan bir şeydir və orta əsrlərdə
Bir sıra elim, eləcə teatr sahəsində. Teatr kütləvi tamaşaların tarixini araşdıranda hara gedib oyunu, çatır. Orta oyunu var. Bunların hamısı bizim milli bunların bir qisminə yasaq qoyuldu. Bir qismi hansı ki, misal üçün, laf elə ənənələr də. İndi bu, bunların daşıyıcıları təbii ki, o dövrdə indi konservatoriyalar, elmi müəssisələr yox. Ən çox harda daşınırdı. Bir toy mərasimlərində, bir də kütləvi bayram mərasimlərində ki, ən böyük nümunəni Novruz mərasimlərində gətirə bilər. Bu günləri bizim deməli Azərbaycan mədəniyyət incəsənətində, peşəkar sənətdən söhbət gedir. Bunların hamısının elementleri sinkretik halda həmin o mərasimlərdə tapmaq mümkündür. Və biraz da dərinə gedib bunun mənşəyin millətlə bağlı, nə dərəcədə bağlılığın oralarda çox axtarmaq lazımdır. Çox yaxşı bir məqama gəldik Novruz bayramı ilə bağlı. Əslində Novruz bayramı çoxu bugün Novruz bayramını Fars bayramı bilir. Hətta bizim elm adamlarımız da. Məsələn, Novruz bayramı keçiriləndə deyirlər, o Farsın bayramıdır, biz niyə keçirdik ki? Amma başa düşmürlər ki, yəni əslində başa düşürlər. Bilmirəm nədəndir, hansı səbəbdənsə anlamaq istəmirlər. Əslində Novruz bayramın kökü ta insanın özünü dərk etdiyi zamanda, insan cəmiyyətini yarandığı vaxtdan və şərq bayramı. Yer kürəsinin şimal yarım kürəsini əhatə eləyən bayramdır. Niyə görə şimal? Niyə bunu Fars bayramı kimi bunu gətirir? Bugün türklər, Türkiyə türkləri, təbii ki biz də türkük. Türkiyə türkləri Novruz bayramını indi-indi bizim hesabımıza önəm verməyə başlayıblar. Əslində bu Fars bayramı, bax, bayaq dediyim o şəbihlər ki, yuğu mənimsədi, öz adına çıxdı və yuğu öldürdülər. Novruz bayramını da Farslar özünküləşdirdilər. Çünki biz sahib çıxmadıq, Nəsib bəy. Özünküləşdirdilər, sırf müəyyən detalları əlavə elədilər ora və bugün hər kəs onu Fars bayramı kimi. Həm də bizimdir. Əslində insanlığın bayramıdır da bu. Yəni bu. Amma Farslar özədlər. Nəyə görə bax tutaq ki, Afrikada ya Ərəbistan səhralarında Novruz bayramı yoxdur. O yerdə ki, fəsillərin dəyişilməsi müşahidə edilmir, orada Novruz bayramından söhbət gedə bilməz ki. Yəni o yer kürəsinin müəyyən bu paralelləri var ki, oradakı xalqların hamısı Novruz bayramı qeyd eləyirlər. O cümlə, o ərazilərə türklərin daha çox məskunlaşdığı ərazilər olduğuna görə bunların tarixində daha çox özünə Mübariz bəy, niyə toxundum? Çünki Azərbaycan türkləri, Özbək türkləri, Qazax türkləri, digər qardaş türklər Novruzu bir başqa cür qutluyur. Amma Türkiyə türkləri buna biraz başqa cür görür. Bizə deyirlər siz Fars bayramını. Mən o baxımdan yanaşdım ki. Mən düşünürəm ki, biz elə orta əsrlərdən heç bir üzü bəri gəlməyə deyəsən vaxtımız olmayacaq. Bu məsələlərin hər biri ayrı-ayrılıqda. Onu özətləyək. Onu bir icma şəklində mən istəyirəm bir sual qoyum. Onu sizə həvalə edim. Siz necə düşünürsünüz? Baxın, orta yüzillərdə spesifik, yəni yalnız o türklüyə məxsus olan mədəniyyət sahələri hansılar? Bir onların adını çəkdiniz. Ozan sənəti. Bugünə qədər və dərvişlik, sufizmi. Sufizm. Elə də onun davamıdır. Da var idi. Xeyr, bizdə də olub. Bizdə də var. Yo, spesifik yalnız bizdə olanları deyirəm. Bizdə olana. Baxın. Məsələn deyirik ki, çox üzr istəyirəm. Elə o vaxt biz bir yerdə idik zaten. Onu məncə ayırmaqla doğru iş görmürük. Ayırmaq olmaz. Yox, ayırmaq məcburiyyəti deyil. Yox, məcburiyyət. Bir şey deyim. Çox üzr istəyirəm. Yox, Nəsib bəy, çox üzr. Mən buna etiraz eləyirəm. Niyə? Mən bir haşiyə çıxacağam. Mənim Güneydən bir dostum gəldi Bakıya. Azərbaycan mədəniyyəti ilə bağlı film çəkirdi, sənətli film çəkirdi. Təbii ki, mən onu sonda bir cəmiyyətə də apardım. O cəmiyyətdə stolun üstündə şüşənin altında Təbriz miniatürlərini gördü və bayıra çıxarkən mənə təpki verdi. Dedi ki, nədən Təbriz miniatürlərini siz öz sənət forması kimi qəbul edib siz stolun üstünə qoymusunuz. Və mən dedim, təbii ki, Təbriz elə bizimdir də. Biz Təbrizin idi də. Niyə biz bunu ayıraq ki? Etiraz elədi. Xeyr, Təbriz sizə aid deyil. Yəni o baxımdan bizim adət-ənələrimiz bir olub axı. Biz sonradan parçalanmışıq axı. Niyə biz bu dərvişliyi sufi? Xeyr, dərvişlik sufizm elə Yunus Əmrə var. Bu kimdir? Bunu biz gedə İrana mı, Farslara mı bağlayaq ayağına? Bəlkə xan, mən Təbrizlə Quzeyin fərqini demədim. Mən fərqi deyəndə Türkçünə Farsın, Ərəbin. Mən dediyim odur ki, Türk mədəniyyəti deyəndə, orta çağlarda da spesifik. Biz nəyi nəzərdə tuturuq? Aşıq sənətini, hə, indiki dilindən desək, əlbəttə ki. Məsələn, mən teatr edim, Qaragöz, orta oyunu. Aha. Daha. Daha bu teatrı. Bayram mərasimlərimiz var. Ana dilində əlbəttə ki, ədəbiyyat. Yazılı ədəbiyyat. Təbii. Xalq ədəbiyyatı. Yəni, yox, o xalq ədəbiyyatını deyəcək. Dedik onu da. Ana dilində, yəni o Həsənoğlu. Həsənoğlu'dan başlayır. Bürhanəddin Qazi yazılar filan. Onlardan bu yana gələn və nə qədər o Fars sözlərindən, Ərəb sözlərindən filan o doldurulmuş bir dil olsa, hər halda bu Türk ədəbiyyatı.
Türk medeniyetinin bir nümunesidir, elə mi? Daha ne var? Mesela deyelim ki, biz o aşıq sənətində, musiqidə rəhmətli Cavad Heyət deyirdi ki, ben buna sonradan o fikir vermeye başladım. Deyir, siz de deyir, çok garibet bu muğamı deyir, gah Farsa bağlayırlar, gah Ərəbə bağlayırlar. Ama muğam deyir, bu Elxanlılar dövründə ne kadar bizden o indiki Çin, nedir olanın, Çin'den geldiler. Bir 2 milyon demeli o Türk geldi, değil mi? Ve özlerinle bir kültür getirdi, elə mi? Ve Cavad Heyət deyirdi ki, siz, yani, Mongol Tatarlar nazar tutursa deyirdi, ki Uyğurlarla deyir geldi. Bilmirəm, məsələn, o kulturologiyla məşğul olan, bizim mütəxəssislər bundan bağlı fikirlər. Mən çox axtardım ondan bağlı. Və mən Çinə gedəndə həqiqətən Çin televiziyasından qulaq asırdım. Yəni o etnografik o zatlar verirdilər. Tamaşalar filanlar verirdilər, konsertlər verirdilər, qulaq asırdım. Və gördüm də oradan belə uyğunluq var. Və Uyğurların gəlməsinlə Cavad Heyət deyirdi ki, bu muğam yaranır. Bizim xalq mahnılarının kökü deyir, o deyirdi ki, çoxsu gedir Uyğurlara çıxır. Demek ki bu Mahmud Kaşqarıdan əgər üzü önceye gedən mən deyə bilmərəm. Bu bugün yani Türk ədəbi dilində söhbət gedirsə, Uyğurların dili ilə bizlərin dili çox yaxındır. Və təbii. Amma ondan qabaq da bu tarixdə Türklərin köç çox fərqli münasibətləri var da. Bir qismi deyir ki, gəliblər, yenidən qayıdıblar, ya oradan köçüblər, gəliblər. Yox, o etnogenes məsələsində Rəsulzadə iki əsərində, o Azərbaycan şairi Nizami əsərində, bir də kültür gələnliyinə əsərində həmin o Azərbaycana vaxtaşırı gələn türk tayfalarının burada o bizim ədəbiyyatımızdakı mənzərənin dəyişilməsini ən gözəl nümunələri o verir. Başqa bir ədəbiyyatlar yəqin ki var, mən də oxuduqlarımı deyirəm təbii ki. Bu biraz münaqişəli məsələ, mübahisəli məsələlər çoxdur burada təbii ki. Belə konkret bir söz deməkdə çətinlik çəkirəm şəxsən mən. Gəlin deməli, o həqiqətən də orta çağlarda, orta yüzillərdə ilişib qalmayaq. Keçək bu millətləşmə dövründə məhz o kültürün rolundan bağlı. Bu fikri deyək ki, Güney Azərbaycanı biz növbəti verilişimizə saxlayırıq, onunla bağlı danışmaq. Təbii ki, hə, amma Kuzey Azərbaycanda nə oldu? Deməli, elitin bir xeyli hissəsi, elə rəhmətli Məhməd Əmin bəyin də yazdığı kimi, Əhməd bəy oğlunun da və digər bizim Əli bəy Hüseynzadənin mütəxəssislər kimdir və kimlərdən ibarətdir, orada da çox maraqlı fikirlər var bununla bağlı. Və orada da deyir ki, Azərbaycan Rusiyanın müstəmləkəsinə çevriləndə özünü tam başqa bir mühitdə hiss elədi. Elə mi? Mühitdə gördü. Çünki Rus dövləti bir xristiyan dövləti idi. Özü qatı bir xristiyan siyasəti yeridir və müsəlmanlara yad baxırdı. O heç. Bununla bağlı danışmayacaq. Siyasi tərəfini deməyəcək, kültür tərəfini. Və ilk 10 illərdə bir çaşqın vəziyyətdə qaldı. Çünki o siyasi elitin, o kültür elitində bir hissəsini qırmışdılar Ruslar yəni gələndə. Bir hissəsi də köçdü. Sürgün oldu. Yox, 19-cu əsrin əvvəllərindən deyirəm. Sürgün olunanlar da var idi əlbəttə. Osmanlıya köçəndə oldu, İrana köçəndə oldu. Elit dediyimdə o xandı, filandı, onun ətrafında o yaşayanlar. Hər halda bu millətin o gücü eyni zamanda elitdədir. Doğru mu? Tabii. Elbette ona da millet diyebilmeyecek. Hele formalaşmış bir millet değil. Bir gövüm deyik. Evet. Ya etnosun. Ve ne hadise baş verdi? Bu da çok geniş bir elbette mesele. Burada elbette bir modernleşme bir dövrü de var. Yani Bakı Xanavını ilk defa o Avropa vazihin, tipinde. Şefi vazihden. Aslında marifçiliğden gelen bir. Olan her ikisi. Elmi Əsərin yazımı Gülistan İran diyeyim. Ya deyək ki, bir müddətdən sonra Axundovun o tamaşalarıdır. Vazihden şeyler mi deyirsiniz? Her ikisi Avropa medeniyetini mənimsəmiş ədiblər oldu. Ama ondan əvvəl onu da dememiş olmayaq.
bu əruz vəznindən qopma prosesi baş verdi. Düzdürmü? Yəni Vaqifin Vaqif mərhələsi başlayır. Yəni realizm. Heca, heca vəznində. Ədəbiyyatda realizmin banisi Vaqif sayılır. Və 19-cu yüzyılə gəlir. 19-cu yüzyılda bizim mədəniyyətimizin o inkişaf istiqamətləri və millətləşmə sürecində rol. Mübariz mən. Deməli, bizim öz milli ənənələrimizdən gələn dəyərləri bir kənara qoysaq, 18-19-cu əsrlərdə Avropada başlayan və sonradan da bütün demək olar ki, dünyaya, o cümlədən Şərqi Azərbaycana yayılan maarifçilik hərəkatı və Böyük Fransa inqilabından sonraki cümhuriyyət, milliyyət, demokratiya, müasirlik ideya var ki, intişar tapmağa başladı və burada bu ideyaların təbii ki, siyasi anlamı da vardı, amma mədəniyyət fenomeni burada çox mühüm rol oynayırdı. Xüsusilə də teatr sənəti, istər o, deməli, maarifçilik dövrünün Fransa, Almaniya, İngiliz maarifçiləri olsun, bunlar hamısı teatr sənətinə çox önəmli rol verirdilər. Hətta Şillerin bir məşhur bir sözü vardı ki, əgər milli teatra qədər yaşasaydıq, onda biz millət olardıq. Belə bir məşhur ifadəsi var. Və 19-cu əsrin əvvəllərindən etibarən bu ideyalar, cümhuriyyət, milliyyət, müasirlik, ondan, demokratiya ideyaları Azərbaycana da yol tapdı. Və bu yol Azərbaycanın Rus işğali ilə eyni vaxta düşdü demək olar ki, bir 10 illikləri nəzərə almasa. Məncə, biraz sonra. Məncə biraz bir neçə 10 və daha doğrusu onu sürətləndirdi bəlkə də. Niyə görə? İşğal altında qalan xalqda bu azadlıq ideyaları ilə bir yerdə bu maarifləşmə, maarifləndirilmə ehtiyacları da doğdu. Çünki siz dediyiniz kimi Rusiya elə 1804-cü ildə Sisyanov Gəncə xanım orada sonra gəldi 6-cı ildə burada falan. O dövrdə Rusiyada təhkimçilik hüququ hökm sürürdü. Ondan elə bir 50-60 il sonra rəsmi surətdə ləğv edilsə də bir əsir çəkdi bu 61-ci ildə. Və Azərbaycanda istər Türkün o ənənəsindən gələn, İslam dininin o qaydalarından irəli gələn ki, insan kölə ola bilməz o şüarı kifayət qədər Rusiya mühitindən fərqlənirdi. Hətta Rusiyanın öz siyasətçiləri arasında böyük bir mübahisə vardı ki, İnsan ancaq Allahın qulu ola bilər. Təbii ki. Yəni, mübahisə vardı ki, Qafqaza, cənuba tərəf endiyicən sonra Rusiyanın içərisində bu təhkimçiliyə qarşı böyük bir üsyanlar baş qaldırar və bu hadisələr də oldu müəyyən qədər. Və gəldi. Neylədi Rus bu, mədəniyyət sayəsində? Birinci növbədə din də mədəniyyətin biz bir amili hesab edirik də. İki ruhani idarəsi yaratdı. Biri, deməli, Şeyxülislamlar rəhbərliyi eləyən, deməli, Şiə idarəsi yaratdı, Şeyxülislamlıq yaratdı. Ona bir də müftülərin rəhbərliyi elədi, Sünni ruhani idarəsi yaratdı. Eyni zamanda iki təhsil sistemində iki, birinə adına Əli məktəblər dedi, Şiələr ora getdi, birinə Ömər məktəblər dedi və istənilən, deməli, siyasi mahiyyətli bir təhlükə yaranan kimi ixtişaşlar yaratdı. Bir-birinə qarşı salışdırdı bunları, neynədi? Və o vaxta qədər bu millətləşmə prosesində çox mühüm rol oynayan, ictimai hafizə rolun oynayan, məsələn, orta əsrlərdə bunun Feodal Zömrə oynurdu, sonra təbii ki, cəngavər qalaları, ondan sonra xan sarayları, bütün bunların daşıyıcıların hələ mətbuat yaranmamışa qədər, sonra təbii ki, mətbuat bu ictimai hafizə rolunu oynadı, orqan kimi ortalığa çıxdı. Və bunlar ictimai hafizə rolunu oynayan nədir? Ki, mənbələr vardı, bunların məhvinə çalışdı. Təsəvvür edirsiniz ki, xanlar, bəylər, nəsilləri müxtəlif yollarla elə bir vəziyyətə saldı ki, gülünc bir vəziyyətə gətirdi, ona nail oldu. Əslində, bizim dəyərlərimizi itirdi. Yəni, o quru bəylər dediyimiz vardı, ondan sonra bir qismin qolçamaq, mülkədar, qondarma sinifləri yaratdı, neynədi filan. Amma 19-cu əsrdə, təbii ki, o Avropadan gələn o maarifçilik hərəkatı, siz dediyiniz Mirzə Şəfi Vazı, ondan sonra Rəşid bəy Əfəndiyev, ona kimi o sonradan da təbii ki Axundov Zərdabı gəldi. Bunların fəaliyyətləri ilə və bunlar gördülər ki təbii ki o millətin özünü ifadə etməsində savadlandırma, maariflənmə lazımdır. Bu iki formada həyata keçirilirdi. Daha biri
oxuma qabiliyyəti, savadı olan insanların istiqamətində aparıldı. Bir də oxuması, öyrənməsi, yəni intellektual səviyyəsi olmayan insanların maarifləndirilməsi. Bu baxımdan 3 hadisə 19-cu əsrdə daha çox qabarıq ifadə olunur. Azərbaycan teatrının 1873-də yaranması, 1975-də Milli Azərbaycan Mətbuatının yaranması və daha sonra 80-ci illərdə Sultan Məcid Qəncadə Mahmud Bəyovun müasir tipli modern məktəblərin yaradılması. Yəni o müəyyən o orta əsrlərdə çox yüksək səviyyəsinə çatmış və bu dövrdə artıq iflasa uğramış mədrəsələrin yerində modern tipli deməli məktəblər yarandı ki, və bu üç mühüm mədəniyyət hadisəsinin fonunda Azərbaycanda maarifçilik hərəkatı ta 20-ci əsrin əvvəllərinə qədər çox möhtəşəm bir mənzərə yaratdı. Əslində, üzr istəyirəm, Azərbaycanda maarifçilik hərəkatı qərbə baxanda çox gec başladı. Çünki qərbdə bilirsiniz ki, klassizmdən qurtulmaq üçün romantik ədəbiyyat yarandı. Romantik ədəbiyyatdan sonra realizm sonradan gəldi. Və Azərbaycanda da əslində romantik ədəbiyyat var idi, biraz daha qədim idi tarixi. Amma bir cərəyan olaraq, Avropada 18-ci əsrin sonu 20-ci əsrlərdə yaranırsa romantik ədəbiyyat, cərəyan olaraq, Azərbaycanda da 19-cu əsr aid oldu və ilk sonra da yerini realizmə verdi. Sonra da bərabər inkişaf eləməyə başladı. Söhbət ədəbiyyatda, mənə elə gəlir ki, teatrın elə kökü həm də ədəbiyyatla bağlıdır. Çünki biz artıq normal teatr səhnəsindən, dramaturgiyası teatr ola bilməsi təbii ki. Peşəkar teatrdan danışırıq və bu baxımdan təbii ki, romantik ədəbiyyat bir qolu Əli Bəli Hüseynzadə idi. Bilirsiniz, romantik, yəni həyatdan bir qədər uzaq, romanda və ədəbiyyatda həyat olduğu kimi xəyalən təsəvvüründə canlandırdı. Sonra da Cavidə qədər gəldi. Cavidə qədər, bəli, gəldi. Mən hətta Cavparlı da orada aiddi. Üzr istəyirəm, o fikirdə və sonra realizm ədəbiyyatı ki, Axund Bakıxanov, Vazeh, eyni zamanda Vaqif, dramaturg olaraq Mirzə Fətəli Axundzadənin adı ilə bağlıdır və sonra Mirzə Fətəli Axundzadədən sonraki dramaturqlarımız gəldi. Necəf Bəy Vəzirov, Haqverdiyev, Nerman Nermanov, Əbdürəyim Bey Haqverdiyev və digər. Yəni bu məsələ burasındadır ki, əgər Azərbaycanda romantik ədəbiyyatın yaranmasında Türkiyə körpü rolunu oynayırdıysa, Azərbaycan realist ədəbiyyatının yaranmasında da Rusiya rol oynayırdı. Və bu iki cərəyanın Azərbaycanda qarşılıqlı surətdə inkişafı, bu hətta mətbuatımızda da özünü göstərir. Molla Nəsrəddinlə Füzat jurnalını götürək, bunların arasındakı o fikir fərqliliyini götürək, dil məsələsinə münasibəti götürək. Bu həm də teatrda da özünü göstərirdi. Məsələn, bizdə romantik ədəbiyyat biraz ləngidi, çünki əslində aktyorlar, romantik teatr, o cərəyana mənsub teatr aktyorları var, artıq meydandaydılar. Yəni, Avropada baş verən proseslər gec və tez Azərbaycana gəlib çıxırdı. Və Azərbaycanda istər teatr, istər ədəbiyyat, mədəniyyətin digər sahələri təbii ki, Avropadan bəhrələnməkdir. Bu, bilirsiniz, Nəsib Bey, biraz üzücü bir məsələdir ki, əslində 19-cu əsrin ortalarından üzü bəridir. Elə 19-cu əsr, 20-ci əsrin əvvəlləri biz daha çox Avropaya istinad etdik bütün sahələrdə, kültürün bütün sahələrində istinad etdik. Bəzən mən oxuyanda, ümumiyyətlə o dövrü oxuyanda, tanış olanda biraz da üzülürəm. Bilirsiniz, milli kimlik deyəndə biraz ənəniyə bağlılıq məsələsi vardı. Biz elə bir sanki qopmuşduq kökümüzdən. İndinin özündə də bizdə biraz təqliçilik ruhu var sanki. Düzdür, nə yaxşı bizim o boyda ədiblərimiz olub, fikir adamlarımız olub. Amma, bilmirəm, fikrimi nə tərif adə elədim, amma təbii ki, dünya balaca bir kürədir. Getdikcə kiçilsə də, hər halda bir yerdə əsən küləyin mütləq bir təsiri gələcək öbür tərəfə də. Yəni, qərbdə əsən şərqə gələcək, şərqdə əsən qərbə gələcək. Amma bir şey təəssüf edici, bu qərbin günahı deyil, haradasa şərqin ətalətindən gələn bir şeydir. Sizin dediyiniz orta əsrlər ətalətindən gələn bir şeydir ki, biz gec inkişaf edirik. Hər şeydə, yəni orta əsrlərdən sonraya daha çox aiddir ki, bizdə bir gözləmə mövqeyi var. İstər fikir adamlarımızda, istər sənət adamlarımızda, kültür gəlişimlərində bir gözləmə, bir ümitsizlik, başqası eləsin, sonra mən ona qoşulum kimi bir prinsiplər var. Yəni bu baxımdan təəssüf edici.
edici bir şeydi. Ama herhalde o dövrü danmak olmaz ki. Tabii ki 200 yıl Nikolay dövründe yaşamak, bir Rus'un mezaretinde yaşamak aynı zamanda sonradan... Müsbet tarafları da oluyor. Tabii ki o aydınlarımızın olması. Çünkü o tekçe Azerbaycan'da yaranmamıştı. Özünüz güzel bilirsiniz ki aslında Rusya'nın özünde o proses başlamıştı. Rus Japon Muharebesi'nde Rusya'nın mağlubiyeti, tekimçilik kalıplarını lev etmesine çağırmaya gibi Piotr'un dövründen, Piotr'un esas mekseplerinden biri Avrupa medeniyetinin katkı gelemeydi. Sadece biz bir şeyden faydalanabildik. Tabii ki o dövrü hiç unutmak olmaz. Aydınlarımızın faaliyetini hiç unutmak olmaz. Qədirşünaslıq bakımından ki, o Rus-Japon müharibəsində Rusiyanın uduzması və Rusiyanın geriyə addım atması və onun nəzarətində olan xalqlardan biri kimi Azərbaycana müəyyən güzəşlərin zorla o güzəşlərin bizim aydınlarımızın əldə etməsi və dişləri ilə belə lap loru dildə deyisi, dırnaqları ilə ki, bütün sahələrdə Azərbaycanın mənafeyi üçün çalışmaları, cəhd eləmələr gerçəkdən təqdir olmasıdır. Altını çizərək söylüyorum. İstər teatr sayəsində, istər mətbuat sayəsində, dil baxımından, bütün sahələrdə gerçəkdən bizim böyük aydınlarımız çox böyük işgəl. Rusiyanın bir roluna mən toxunmaq istəyirəm. Təbii ki, bu işğalla bərabər bunun maarifçiliği meselesinde müsbət tərəflər de vardı. Yani Rusya'dan sürgün olunan, xüsusilə de dekabristleri nəzərdə tuturam, insanlar ki vardı Azərbaycan ərazilərində uzun illər yaşama məcburiyyətində qaldılar. Bunların əksəriyyəti ziyalılar idi, siyasi, intellektual, yani düşünceleri olan intellektuallar idi ki, bunlar Azərbaycan maarifçilərinə bir sıra sahələrdə çox böyük təsirlər göstərdilər. Bu baxımdan, yəni Avropa mədəniyyətinin Rusiya vasitəsilə mənimsənilmə yolu da var idi. Demirəm ki, tam ona aid eləmək olar, çox fərqlidir. Bu baxımdan bu inteqrasiya, o ki qaldı siz dediniz, o heyranlıq, o yad kültürlərə tez, o təqlidçilik dünyanın əksər xalqlarında bu və digər dövrlərdə olub. Amma çünki sivilizasiya dediyimiz o mədəniyyətin inkişaf o səviyyəsi tarixdən bugünə qədər coğrafi əraziləri dəyişə-dəyişə gəlib. Vaxt olub ki, Tibetdə, Çində, Hindistanda olub, nə bilim, sonra orta əsr, tutaq ki, intibat dövründə tutaq ki, Latın Roma mədəniyyətində olub, sonra gəlib tutaq ki, İslam mədəniyyətində olub, filan dəyişib. Bugün son bu 200-300 ildə həmin o mərkəz rolun qərbi Avropa tutaq ki, Avropa oynayır. 500 ildən sonra, 300 ildən sonra o mərkəz hara gedəcək, hansı regionda olacaq, o rəhbərazıda olacaq, onu indi gedişat göstərək. Bir məsələ də var, üzr istəyirəm, yadımdan çıxmamış deyim. Məsələn, ədəbiyyatımıza baxanda, dramaturgiyamıza baxanda, təbii ki, əksəriyyətində dini tərəf tənqid olunur. Daha çox gülüş obyekti ilə, komediya ünsürü. Yəni, biz bilirik ki, ilk dəfə biz komediya ilə meydana çıxdıq ədəbiyyatımızda və teatr sahəsimizdə ki, belə götürdük ki, yəni, Axundzadən özü deyirdi ki, yəni, insanları gülməklə, onu yəni, eyblərini insan aynaya baxsın, istər ədəbiyyatı, istər teatrda baxsın, öz eyblərini görsün, ona gülsün və təmizlənsin. Amma məsələn, biz çox tənqid eləyirik, sanki o ədəbiyyatımızda xalqımız ilə aşağılanır. Fatma Nisələr, məsələn deyirəm, mən məcazi mənada deyirəm. Azərbaycan o marifçilik hərəkatının təbii ki, əsas qayəsi oydu. İnsanları öz haqqı üçün ayağa qalxsın, öz haqqını tələb eləsin, söz azadlığı olsun xalqın, öz ənənəsinə sahib çıxsın, özü olsun da milli kimliyini dərk eləsin, milli şuur formalaşsın, savadlansın, fanatikliyə, bütün sahələrdə fanatikliyə yol verməsin. Demək ki, bu baxımdan idi. Amma nədənsə olan hamısının əsərlərində elə xalq ələ salınır. Bir müsbət, bir deyək ki, nümunə olacaq bir şey sanki yox. O baxımdan teatrın o tarixi köklərindən qoparılması mənasında tədqiqatçıların bir qismi, tutaq ki, bizim müəllimimiz hörməti Aslan Sultanov Axundovu təqdir eləmir. Deyir ki, qopdu. Özündən əvvəlki ənənələrdən qopdu. Yox, əslində Axundzadə də, Vəzirov da, Haqverdiyev də, digərlər də ki, o dövrə aid dramaturqlarımız əsərlərində əslində Azərbaycan xalq teatrının ənənələrindən istifadə etdilər. Onların əsərlərinə baxın, Qaravəlli meydan tamaşalarının əsas formalarını götürür. Yəni, pərdəli teatrın müəyyən məhdudiyyətləri də vardır o baxımda. Avropa teatrı idi. Əslində 1873-cü ildə yaranan Avropa teatrı idi. Çevrəli teatr deyildi, çərçivəli teatr idi. İcazə versəniz, mən də fikrimi deyim bundan bağlı. Əlbəttə, bu mədəniyyət sahəsidir. Biz Mirzə Vətən
Rəhmətəli Axundovla bağlı xeyli verişlərimiz olub, xeyli söhbət eləmişik. Onun o kimlik məsələsindəki o konseptinlə bağlı özünü İranlı sayırdı. Özü də məktublarında yazır ki, bəs Farsdır, Fars tayfasına daxildir filan. Onunla bağlı danışmayacaq. Amma Mirzə Fətəli həqiqətən də Azərbaycanda modernizmin ən böyük simasıdır. Yəni o elə bir ki simvoludur. İlk bir simvoludur. Burada mən bir məsələni demək istəyirəm. Hər iki qonağımız da demək bu məsələyə toxundu. Rusiyanın o təsiri. Məncə Sovet dövründən fərqli olaraq biz daha obyektiv yanaşmalıyıq, daha tarazlı yanaşmalıyıq. Bu Rusiyanın Azərbaycana mədəniyyət gətirdiyi deyə Rusiya Azərbaycana mədəniyyət gətirdi deyə Sovet dövründə mən hatırlayıram. Həm bu şəxsi söhbətlərdə deyirdilər, hətta kitablarda belə o fikir keçirdi. Yəni mədəni təsiri filan. Mənə elə gəlir ki, Rusiyanın deyil, birinci növbədə, əgər xarici amilləri nəzərdə tuturuqsa, əlbəttə əsas məsələ daxilidir. Xarici amilləri nəzərdə tuturuqsa, Gürcülər say baxımından bizdən azdır. Biz də bir onlara yuxarıdan aşağıda baxmayaq. Gürcü mədəniyyətinin inkişafının bir qızıl dövrü var idi. Qraf Varansov dövrü. Çünki Rus hakimiyyəti Gürcüləri və erməniləri burada güclü bir elementi eləmək istəyirdilər. Bunu dəfələrlə demişik və bizim tarixçilikdə də hələ onun üstünə doğru dürüst gedilməyib. İşğaldan sonraki bir neçə 10 ildə Azərbaycanda yerli xalqdan ibarət bir siyasi elitin, idarəçi elitin olmasını planlaşdırmırdılar. Və deyirdilər ki, burada yalnız ermənilərdən və ruslardan ibarət bir siyasi elit olacaq, idarəçi bir elit olacaq. Müsəlman olduğumuza görə bizsiniz. Qalanlar, o busurman dedikləri, yalnız kənddə yaşaya bilərlər, torpaqla, əkinçiliklə, sonra heyvandarlıqla filanla məşğul ola bilərlər. Gürcü mədəniyyəti həqiqətən çox inkişaf elədi. Son dərəcə inkişaf elədi. Ermənilərin mədəniyyəti xüsusi bir himayi ilə inkişaf etdir və onların təsiri oldu. Bir, ermənilərin sonraki dövrdə təpiyi, 1905-lərdə filanlarda ondan əvvəl də, hətta ondan əvvəl də var idi bu ziddiyyətlər filanları baş qaldırır. Çünki erməni milli hərəkatı daha erkən başlamışdı inkişafı. Gürcülərdə millətləşmə prosesi daha tez başlamışdı və mədəniyyət baxımından da xeyli irəli getmişdi. Daha çox onların təsirindən danışmaq lazım, nəinki Rusiyanın. Baxın, biz deyirik ki, mədəniyyət sahəsində inkişaf. Yəni, neynədilər? Dəfələrlə müraciət olunub, bir sahəni götürür. Qəzet çıxartmaqla bağlıdır. Ünsüzadə qardaşları müraciət edirlər ki, Azərbaycan adlı qəzetin çıxarılmasına icazı verir. Hökumət rədd edir. Gənc Əhməd bəy Ağaoğlu Parisdən dönür, gəlir burada qəzet çıxartmaq istəyir, rədd olunur. Və uzun bir siyahı var. Bizim o hətta teatr tamaşalarının özünün repertuarına belə girişirdilər. Və Azərbaycanda həqiqətən gürcülərə və ermənilərə rəva görmədikləri mədəniyyət sahəsində bir siyasət uygulanırdı. Həqiqətən burada heç istəməyiblər ki, mədəniyyət inkişaf eləsin. Nəyinə gəlir? Nəsib bəy, Azərbaycanda, üzr istəyirəm, Tağıyev teatrı yarananda, o teatrda bizim aktyorlarımız tamaşa vermək üçün izin alanda onun başında Rus dayanırdı. Özü Tağıyevin özünün tikdiyi binada. Ermənilərə, gürcülərə imkan verirdilər, daha çox ermənilərə. Onlar tamaşa verirdilər. Azərbaycanların qarşısında şərt qoyurdular. Bütün hər şeyin pulunu siz ödəyəcəksiniz və pulu da yəni ödəniləcək. Sen zorlarında Azərbaycanlı bir tərcüməçisi olurdu həmişə ki, onlara dururdular. Və repertuar məsələsində hansı əsər qoyulacaq burada bizim əleyhimizə nə olacaq? Öz ölkəmizdə təbii ki, düzdür. Çünki burada din məsələsi mühüm rol oynayır. Təbii ki, rəsmi siyasət səviyyəsində tamamilə doğru deyirsiniz. Amma mən öncə dedim, amma iki qonşu dövlətdən müəyyən müxalifətçilər, ondan sonra inqilabçıların vasitəsi ilə də müəyyən intellektlərin vasitəsi ilə istər-istəməz sızırdı. Müəyyən o necə deyim, alış-veriş. Valla, sadəcə o qədər şişirdiblər ki, mən bu qonzaya çox həssasam və hesab edirəm ki, elə tarazlaşmış bir münasibət olmalıdır. Bir dəfə bizdə bir Dostoyevski ilə bağlı bir müzakirə gedirdi.
Ve dediler ki Dostoyevski çok büyük yazıcıdır filan da böyle. Doğrudur, çok büyük yazıcıydı ama Dostoyevski Rus şavinizminin en görkemli nümayenlerinden biriydi. Firdevsi kimi? Ha, Firdevsi kimi? Firdevsi de büyük bir şairdi filan da. Ama indi hansı taraftan yanaşırıq ve o ne? O deyirdi ki bütün Tatarları Ruslaştırmak lazım. Eğer bu mümkün değilse kırmak lazım. Bu cür değil. Tatar deyende bizi de Tatar deyirdiler. De. Tabii. O Kazan tabii. Tatarlarını filan nezere evet. Tutmur. Yani biz özellikle Dostoyevski kiçik adam değildi ki. Rus siyasi fikrinin ve içtimai fikrin formulaşmasını da çok rolu olmuş nehenk bir simaydı. Ve bu deyirdi ki ya onları Ruslaştırırıq ya da qıraq. İlmin İskin'in Ruslaştırma siyaseti de yani, hem bunlar bağlıydı. Geçen hafta İlminski'nin konsepsiyasından bağlı danıştık. Mektep konsepsiyası filanı. Ve bunlar görürler ki, demeli, mektepler muasirleşir. Cedidizm dediğimizde, cedid. Yeni muasir mektepler yaranır ve orada dünyavi dersler de keçirilir. Fizikada o birisidir, bu birisidir ve onu başlayırlar sıxma. Niye sıxma? Deyir ki, eğer bunlar öz dillerinde dünyavi derslerde keçseler, buna Rus mektəblərinə ihtiyaç kalmayacak. Ve getmeyecekler. Onda getmeyecek. Yani bak burada biz deyirik ki, Rus medeniyeti çok büyük təsir edir. Neyi təsir edir? Ve bizim yazarlardan kimse çok güzel bir fikir deyir. Deyir ki, Gürcülerle bağlı Rus yazıcılarının, şairlerinin çoxlu vəsfləri var. Çox vəsf eləyirlər, Gürcülər belədilər, elədilər filandılar. Ermənilərlə də bağlı. Ərçən ki, ermənilər də biz də onunla fəxr edirik. Deyirik ki, bax, pis deyib filan eləyib. Bir adını da unutmuşam, onu deməli bizdə çap elədilər. Yaxşı elədilər, çap elədilər. Həm orijinalını, həm də tərcüməsini bıraxdılar. Bir rus məlifi deyindi. Və orada onun ermənilərə münasibəti çox mənfidir. Ama Qafqaza səyahət deyil. Çox məşhur bir deməli əsərdir. Ama ümumiyyətlə bu Azərbaycanlı dediyimiz bu xalqı adam yerinə qoymuş. Ama biz onunla təskinlik tapırıq ki, bu ermənini sevmirdi. Doğrudur. Çox əgər ermənini sevmirdisə bu şavinist, özü də həqiqətən bir şavinistdir. İndi yadıma düşəcək deyəcəm və siz də bilirsiniz o çox məşhur bir əsərdir. Ama bizi doğrudan bir insan yerinə qoymuş. Bir diqqətlə baxanda, diqqətlə oxuyanda onun əsərini görürsən ki, onun şavinizmi, Erməniyə qarşı olan şavinizmi Azərbaycan, Tatar dediyi əhaliyə qarşı 10 dəfə artıqdır, qatıdır. Və gələk bir fikri də mən, olsa qulağım çaldı, Əli bəy Hüseynzadənin deməli o romantik ədəbiyyatı nümayəndəsi. Bir tarixçi yanaşma... tarixçilik baxımından yanaşmış olsaq ya da o siyasi ideoloji baxımından yanaşmış olsaq, məncə Sovet dövründə bunu demirdilər, bunun da məqsədi var idi. Adını qoydular romantizm və yaxud da realizm. Mürtecə romantizmi deyirlər, Əli bəy Hüseynzadənin qolu. Allah'ım, Əli bəy Hüseynzadə niyə realist olmasın ki? Bəyəm o nədən yazır? Əli bəy Hüseynzadə yazırdı ki, türklər kimdir və kimlərdən ibarət? Ondan böyük bu baxımdan əsər yoxdur, elə mi? Məncə, sadəcə olaraq, bunlar türkçüydülər, bunlar millətçiydülər. Bir kəsim millətçi. Bir məsələ var idi. Üzr istəyirəm xanım, bunu deyim. Ha, bir kəsim, Əli bəy Hüseynzadə, Füruzət Məktəbi dediyimiz ədəbiyyat sahəsində. Özü texniyə ədəbiyyat sahəsidir. Teatr sahəsində, Füruzətdə ideologiya məsələləri var, tarix məsələləri var, o mədəniyyət məsələləri, o qədər məsələlər var ki. Yalnız ədəbiyyat baxımından yanaşsaq və adını qoysaq, romantizm. Yox, onlar millətçiydilər, onlar türkçüydilər. Bir də var xalqçılar. Xalqçı kim idi? Həqiqətən də, Molla Nəsrəddinlər, deyək ki, Mirzə Cəlil rəhmətlik xalqçı idi. Onu istəmək üçün ya böyütmək üçün demirəm. Yəni, bu fərq görünürdü. Və münasibətləri də millətçilərlə, xalqçılar arasında münasibətləri heç də pis olmuyor. Bizim Sovet dövründə bir-birini qırırlar. Tamamilə doğrudur. Sovet dövründə şişirdi. Gələk bu Sabirə məsələ. Sabir millətçi idi, yoxsa xalqçı idi. Hər ikisi var. Sintezi var. Yəni onun indi bugün biz fəxr eləyir və fəxrlə onun şeirini əzbər deyirik. Fəxriyəsini, deyək ki, o taziyanasını.
Ve indi biz bunu bilirik de, Sovet dövründe o hopnamaya daxil olmurdu. Bir qayda olur, yox idi. 20-ci illərdə filanlarda bəlkə olsun, amma sonradan onu çıxdılar. Və bu millətçi kəsim millətin formalaşmasında, yəni o mədəniyyət sahəsində olanlar, yəni ədəbiyyat, deyək ki, bax bu ədəbiyyat sahəsidir, siyasi fikir sahəsidir, deyək teatr, indi əlbəttə ki, Üzeyir bəyin dövrü gəlir, 1908-dir. Aha, Və artıq 1905-ci ildən sonra milli mətbuat formalaşır. Və Məmməd Əmin bəy də deyirdi, deyirdi ki, əgər bir xalqın formalaşmış deməli, mətbuatı varsa, o artıq millətdir. Onun deməli, deyəcək sözü var, yazılı, yəni öz fikrini ifadə eləyə biləcək, öz haqqını müdafiə eləyəcək bir orqanı var. Və gəlirik 1905-dən sonra milli intibah dövrü, mən buna deyirəm falan. Hı hı. Milli yüksəliş dövrü, kültür baxımından birinci növrə. Qısqancı yanaşanlar da var da, bu ideyasız müzakirələrdə də gördünüz keçən dəfə. Yəni milli intibah ideyasında. Ümumiyyətlə bu milli sözü özü qıcıq. Və o dövrdə Azərbaycan türkləri ifadəsinə çox qısqanc yanaşan. Onları boş verin. Bu bizim veriliş elmi verilişdir. Onların, mən xatırlayıram sizin müdafiənizdə də o dedikləri və yaxud da ortaya qoyduqları o münasibət, elmi münasibət deyil, Sovet dövründən qalmış bir yanlış bir yanaşmadır. Və bu milli intibah dövrü birinci növbədə həqiqətən mədəniyyətdən başladı. Yəni, niyə Üzeyir bəy bu... Mədəniyyət deyəndə birinci teatrdan başladı. Dramaturgiyadan və teatrdan başladı. Ədəbiyyat. Bəli, ədəbiyyat və teatr. Bax, bizim ədəbiyyat adamlarımız o dövrdə çoxu Rusiyada təhsil almışdı da. Gürcüstanda təhsil almışdı. Tiflis məktəbi görmüşdü orada, universitetlərdə okumuşlar. Qorin deyirsiniz. Bakı gəlib Azərbaycan mədəni. Çünki orada tamaşalar görürlər. Rusiyanın özündə tamaşalar görürlər və təkcə təbii ki, marifçilik Azərbaycan özündə yaranmamışdı. Rusiyanın özündə də var idi. Çünki Rus hakimiyyətinə, despotizminə qarşı xalq kütlələrinin üsyanı var idi. O dərnəklər yaranırdı, xalq hakimiyyətə etiraz edirdi. Və bu baxımdan bizimkilər də orada təhsil alıb gəlib, o ideyanı, o inqilabın dalğasını bizə gətirirdilər. Bizim mədəniyyətimiz. Azadlıq mübarizəsinin paralel gedirdi. Bəli, yəni tək Azərbaycan özündə yaranmamışdı. Rusiyanın özünün daxilində də bu problem baş qaldırmışdı. Məsələ burasındadır ki, Axundzadədən sonra ki, bizim dramaturqlarımız Faciə Nəcəf bəy Vəzirov yazdı, sonra tragikomediya Ölülər qoyuldu Cəlil Məmmədquluzadənin sayəsində, sonra Nərmanov tarixi, Faciə tarixi dram yazdı, yəni ədəbiyyatı müxtəlif janrlarında qələmlərini sınadılar özü. Çox böyük bir ədəbiyyatda hadisə oldu bunlar. Məsələ burasındadır və bunlar Azərbaycan teatrının inkişafında çox böyük xidmət, əhəmiyyət oldu və bir şey var. O dövrdə bəs bu əsərləri səhniyə qoyanlar kim idi? Bu əsərlərə quruluş verənlər kim idi? Xalqın marifləndirilməsində, savadlanmasında, cəhalətə qarşı üsyana qalxmasında, bir etiraz hissinin oyanmasında, öz haqq və hüquqlarını tələb eləməsində kimlərin rolu vardı? O dövrlərdə həmin dramaturqların rolu var idi ki, o dramaturqlar cəmiyyətlər yaradırdılar və o cəmiyyətlərdə özləri əsərlərini səhniyə qoydular, özləri rejissorluq eləyirdilər, aktyor kimi çıxış eləyirdilər və o baxımdan aktyorları Azərbaycan səhnəsinə milli aktyorların gətirilməsində fədakarlıq göstərir. Məsələn, Hüseyin Ərəblinskinin özü romantik teatr sənətin xadimidir də, ilk olaraq onun adını çəkirik ki, heç bir teatr təhsili olmadan milli teatr sənətinin önündə gedən ilk bayraqdarlardan olubdur ki, o Azərbaycan teatr, çünki o vaxt Rusiyada o teatr artıq, bizim teatr 1873-cü ildə çox da yaranmışdı, arada bir pauza oldu bilirsiniz. Teatr o Lənkəran xanım vəzirindən sonra, Hacı Qara tamaşasından sonra, o da əslində real məktəbinin həvəskarlar şəklində tamaşaya qoyulmuşdu, məyyən bu əkinci qəzeti soxra bağlandı, məyyən proseslər ləngidi, amma təbii ki, o Yapon müharibəsindən sonra ki, Rusun məqlubiyyətindən sonra siz dediyiniz kimi bir intibah dövrü başladı və o dövrdən sonra bizim o adlarını saydığım dramaturqlar indi bu qədər verilişimizə sığmaz onların bir-bir əsərlərinin və kimlər hansı tamaşada oynadılar, hansı kim rejissorluq elədi, daha uzun danışmaq istəməzdim.
Ama mesele burasındadır ki ve Azerbaycan aktör sənətinin, rejissor sənətinin ilkin rüşeyimlerde hemen dramaturgların fəaliyyəti nəticəsində oldu. Mesele burasındadır ve yazılan eserlerin hamısı realizme esaslanırdı daha çok. Mən romantik edebiyatı biraz hele ondan danışmıram. Çünkü o dövrdə müasirlik baxımının, o dövrdə xalqın özünün problemi neydi o meseleyi toxunur. Elə ki sarı simine toxunurdular. O baxımdan ve teatrda bir ayna olarak tamaşalarda hazırlanırdı ve baxmayaraq çok büyük çətinlik, teatr binasının olmaması, müxtəlif yerlərdə çətinliklərlə tamaşalar göstərməsi, hətta Azərbaycan qadınının səhnəyə gətirilməsi problem idi. Bilirsiniz ki, o dövrlərdə kişilər qadın rolunda oynayırdılar və o dövrdə Azərbaycanda bu cəhalətin hökm sürdü, fanatizmin hökm dini baxımına, fanatizmin hökm sürdüyü bir zamanda kişilərin özünün qadın aktrisaların çatışmaması ucbatından qadın rolunda çıxış eləməsi, düşünün nə qədər təpkilərlə qarşılaşırdı aktyorlar. Və bu baxımdan bizim büyük müktedir sənətkarlarımız sonradan Azərbaycan kadınlarının səhniyə gəlməsində de müstəsna xidmətlər göstərdilər. Hətta bir yadımıza salıq Cəfər Cabbarlı'nın elə bir Gülər hekayəsində Azərbaycan kadının səhniyə gəlməsində ne kadar büyük problem olduğunu vurgulamışdı. Məsələ budur ki, yəni ki, Azərbaycan o dövrdə və sonradan necə ki profesional tiyatr, mən deyərdim Azərbaycanda Avropa tiyatrı. Teatrının müəyyən bir artıq bir modern teatr deyək. Modern teatr. Bəli, o modern teatr deyək. O əslində dünyəvi peşəkar teatrdır. Sonra Türkiyədə də yarandı. Türklərin öz Türkiyədə bilirsiniz ki, Tənzimat dövründə köhnə teatr ənənələrinə qarşı hətta Türk aydınları həqarətlə baxmağa başladılar. Qara gözü, dərvişliyi, ümumiyyətlə orta oyunu daha qəbul etmirdilər. Deyirdilər daha oynanılmasın. Baxmayaraq ki, Qara göz oyunu saray tamaşası idi. Və qəbul etmirdilər ki, artıq Avropa teatrı istər-istəməz meydana gəlmişdi. Artıq şərqdə öz ənənələrini artıq bərpa eləyirdi. Bu baxımdan və bizim musiqi sənətimizdə də təbii ki, Üzeyir Hacıbəyli kimi böyük müqtədir aydınlarımızdan biri, böyük bəstəkar. Mən deyərdim ki, Azərbaycanın ən böyük şəxsiyyətlərindən biri ki, Üzeyir Hacıbəyli ilk dəfə olaraq yaxın şərqdə, biz deyirik, yaxın şərqdə müsəlman dünyasında ilk operanı biz yaratdıq. İlk qadın opera bizim Azərbaycan xalqının adı ilə bağlıdır. Qadın opera yazıb Şəfiq Axundov. Məsələn, mətbuatımız, şərq müsəlman dünyasının ilk teatrın yaranması. Balet hamısı Azərbaycanın adı ilə bağlıdır. Bu da təbii ki bizim üçün fəxr, bugün bunu fəxrlə qeyd edirik. Eyni zamanda və deyərdim ki Üzeyir Hacıbəylinin Azərbaycan ənənələrindən qopub gələn, o siz dediniz, bayaq dedik ağız ədəbiyyatı ki, bəli, qədimdən üzü bəri gələn el mahnılarını, xalq havalarını ki, o sözlərini Üzeyir Hacıbəyli toplamağı məsləhət görürdü ki, bunlar itməməlidir, bunları toplamaq lazımdır, nəşr etdirmək lazımdır və daha çox o əsərlərində, opera və operettalarında Üzeyir Hacıbəyli xalq ənənələrindən gələn ağız ədəbiyyatındakı o nənələrimizin, babalarımızın dan bizə gəlib çıxan Məlikə xan, biraz konkretləşdirək. Ədəbi hissi musiqidə cəmlədi. Baxın, bu dram əsərləri ümumiyyətlə, Azərbaycan teatrında milli mövzular, mövzusu. Yəni, milli mövzular deyəndə ki, əlbəttə ki, Leyli Məcnun bizim sırf milli mövzumuz deyil. Bu, bütün şərq xalqlarına aid olan bir məsələdə. Hətta kökləri ərəblərdən gəlir filan, Zeyddi, nə bilim, nə deyildi. Sırf milli mövzular. Necə öz əksin? Məsələn, Trablis müharibəsi, Ədirnənin fəthi. Bu daha çox Cümhuriyyət dövrünə yaxın. Milli şuurun formalaşmasına onlar əsir edir daha çox. Bəli. Əlbəttə ki, birinci bizim operanın Leyli Məcnun mövzusunda olması, yəni Umşək mövzusunda olması, heç də o demək deyil ki, bizim üçün o qürur mənbəyi deyil. Qürur mənbəyi olmayıb və bugün də olmalıdır. Yox, onu demək istəmədim. Əlbəttə ki, o dediyiniz ilklərə imza atmaq məsələsi o dövrdə də bir özünə inam, özünə güvən hissi yaradır və millət olma şuuru yaradır ki, 1918-ci ildə də bunun nəticəsi olaraq müstəqil dövlət, demokratik dövlət, bu da şərqdə ilk bir təcrübə idi. Bunu da qeyd eləyək. İlk dəfə qadına seçib. Seçilmək, seçim hüququ vermək. Leyli Məcnunda qadın, həm də qadın azadlıq məsələsi var. Amma milli mövzular nə tərə əks olunurdu.
Və mənə elə gəlir ki, 1918-lərdə, 18-20 arasında əlbəttə heç təbii ki, o... Yəni, deyək ki, teatr sənətində indi ayrı-ayrı nümunələr də var. Yəni, tam bir milli mövzuda, mövzuya həsr olunmuş teatr tamaşaları. O, xalq həyatından bəhs eləmək bu adi bir şeydir. Yəni, Axundovdan Üzübəri xalq həyatından bəhs eləyirdi, bu normaldır. Amma sırf milli mövzuda Cəfər Cəbbarını dediniz, da? Cumhuriyyət dövründən başlayırım, təbii ki. Ya Hüseyin Cavid mi? Hüseyin Cavid. Məsələn, Üzeyir bəyin əsərlərində milli mövzu biz, var. Çox üzr istəyirəm, biz niyə dramaturgiyadan təkcə danışırıq? Azərbaycan yox, siz ondan başladınız. Azərbaycan poeziya. Biz poeziya aydındır, biz daha yaxşı görünür. Amma teatrda biraz çətin görünür, elə bir sezilir. Və yaxud da işlənmək. Niyə, Ağa Məhəmməd Şah, Qacar Haqverdiyevin sonra Nadir Şah əsərləri tamaşaya qoyulur. Nadir Şah orada milli mövzu var. İndi onu siz şey edəcəksiniz ki, əslində bunun özü də əslində bir... Nəsib bəyin vurğuladı milli mövzular, təbii ki... Qafqaz İslam ordusunun Bakını fəth eləməsi. O dövrdə Rıza Bala Məhəmmədzadənin, Cəfər Cəbbarlının əsərləri daha çox sırf bugünkü düşüncə, istiqlal düşüncəsi baxımından milli mövzuda yazılmış əsərlər idi. Ondan qabaq da Azərbaycan etnografiyası, məişətin, həyatın... Uzeyr Hacıbəylinin özünün publisist əsərləri var, milli məsələlər. Publisist qəlbət də milli məsələlər. Məhəmməd Əsrəzadənin elə publisist yazıları sırf milli məsələlər. Yox, mən teatr, siz teatr adam dediniz. Uzeyr Hacıbəylinin feyliyetonları ilə teatr aiddir əslində. Cəlil Məhmədquluzadənin özü... Bilirsiniz, milli məsələ nədir? Mütləq tarixi mövzuya mı toxumalı? Qadın azadlığı ilə, həm də bizim milli məsələ. Qadınların azad olmaması, dini fanatizmə qarşı mübarizə idi. Qadının sevgidə azad olmaması, məişət, bu bizə aid məsələlər. Bəli, elə bu da həm də milli məsələdir. Çünki bizim xalqa məxsusu idi. Bizdə çatışmazlıq var. Amma milli məsələyə gələndə mən bir söz deyim ki, yəni tarixi məsələ deyil ki. İstər deməli azadlıq, müasirlik, o istiqlal ideyaları ta 19-cu əsrdən götürsək, 19-cu əsrin əvvəllərindən poeziyamızda, ədəbiyyatımızda, mətbuatımızda, nə bilim, teatrımızda tərənnüm olma-olma gəlirdi. 19-cu əsrin əvvəlindən mi? Nə var idi onun? Yox, 19-cu əsrin, yəni, söhbət gedir. 19-cu əsrin birinci yarısını çıxın. Bəli, ikinci yarısı, qızıl dövrü. Gəlin obyekti bu. İkinci yarısından bəli. Hətta Gülistan İran. Amma indi yaxşı, əgər bir halda ki, biz qadın azadlığın, qadın tərbiyəsin maarifçiliyin içərisində salırıq, onda 19-cu əsrin əvvəlləri gəlir. Baxır, indi nələri biz konkret götürürük də, təbii ki, indi biz dedik 19-cu əsrin ikinci yarısı olsun. Anamın kitabı Cəlil Məmmədquluzadə. Niyə milli məsələ deyil bu? Əlbəttə milli məsələ. Milli problemlər olsa, deməli, münasibətiniz nədir sizin? Təbii ki, o vaxt frenkləşmə, avropalaşma və ruslaşma daha çox hər yer bir tərəfə çəkirdi, öz doğma dilində danışmışdı. Bu gün yoxdur mu o tendensiya? Cəlil Məmmədquluzadə o baxımdan o əsəri yazmışdı ki, o ana obrazını da onun üçün gətirmiş ki, öz dilinizdə danışın. Öz dilini də bilmək ilk növbədə, başqa dilləri bilmək gözəldir. Öz dilini də bilmək öz təfəkkürün, yəni milli psixologiyanda, milli düşüncə tərzini. Yəni, insanın öz dilində danışa bilməməsi tam başqa bir yaddır. Məsələn, Əli bəy Hüseynzadənin də səhv eləmirəmsə, deyir, əgər bir türk farsça düşünürsə, o türk ola bilməz. Demək ki, o fars mədəniyyətinə, üzr istəyirəm, fransız mədəniyyətinə. Problemimiz nədə idi? Düşüncə məsələsi. Bizim problemimiz milli kimlik məsələsindir. O milli kimlik ki, 20-ci əsrin əvvəllərindən formalaşdırılmağa başladı. Ondan sonra bizim konkret olaraq, onda görə sonraki nümunələri bugünkü mövzumuzə aid eləyə bilərik. Amma ondan əvvəldə var idi axı. O baxımdan mən istəyirəm Rəsulzadənin bir sitat sizə, çünki çox mühüm bir məsələdir də bu. Rəsulzadə millət və qövm, millət olmaq əzmi bir neçə əsərlərində, mən burada ümumiləşdirmək varmışam, milliyyət etnik bir anlayış ikən, millət siyasi bir anlamdır. Milliyyət müəyyən şərtlər və hadisələr nəticəsində vücuda gəlmiş statik bir varlıqdır. Millət isə bu statik varlığın şuurlaşan, dinamik, fəal bir şəklidir. Statik bir keyfiyyət ərz edən milliyyət baxımından vətən coğrafi bir anlayışdır. Halbuki şuur və iradəyə malik olan milliyyət baxımından vətən siyasi bir məna ifadə edər. Milliyyət dövlət olmaq əzmi göstərdiyi və bunda israr etdiyi zaman ancaq millət ola bilir. Təbii ki, bu millətlə bağlı çox təzadlı, bir-birinə oxşayan, bir-birinə fərqli
həm 100 il bundan qabaq da, bugünkü müasir bas sizin göstərdiyiniz bu nümunələrdə də vahid bir yekdil bir qərara gəlmir millət məsələsində. Amma mən düşünürəm, o dövrü araşdırmışam. Çox fərqli burada. Mən hətta deyim, bax, burada sizə Ağoğlu nə deyirdi? Ağoğlu 1922-ci ildə silsilə məqalələr halında yayınlanmış, 42-ci ildə isə İxtilal mı, İnqilab mı əsərində yazırdı ki, Nation, millət, ünvanını yalnız heysiyyət və şərəfini duymuş, istiqlal və hürriyyət eşqini dadmış və şərəfi nəfsi bəşər üçün hürriyyət və istiqlalı vücudu üçün ölmək lazım olduğunu idrak etmiş və gərək daxili və gərək xaricdə bir hürriyyət və istiqlala və onları təmin və təyin edən qaydalara qarşı icra olunan bir təcavüzə təhəmmül edəmməyən cəmiyyətlərə verirlər. O dövrün ümumi situasiyasından asılı olaraq millətə verilən təriflər təbii ki, fərqlidir. Deyir, fədai lazım. Amma Rəsulzadənin dediyim biz tərif kimi götürə bilərik. Onu bir etalon kimi qəbul eləyə bilərik. Deyir, fədai lazımdır. Fədai, türk hissiyatlı, İslam etiqatlı, Avropa qiyafəli. Yəni, millət məsələsi ilə bu düşüncə, bu görüntünün altında daha çox ümumiləşmiş. Məhəmməd Hadi nə deyirdi? O imza məsələsini. Yox, Məhəmməd Hadinin də mən elə düşünürəm ki, milliyyətlə bağlı bir şeiri var. Hadinin əslində milliyyətlə bağlı bir şeiri var. Oradan bir sinad versəz, bəlkə də yerinə düşər. Aha, bu biraz böyük şeirdir Nəsib Bey, amma biraz qısa deyəcəm. Əslində, bu da marifçiliyi ilə bağlıdır və hər bir insanın bayaq dediyim fədai lazımdır ki, fədai. Və sanki Məhəmməd Hadi də bu fədailiyi özünü bir fədai kimi görür və belə ifadə edir fikrini. Mən bir günəşəm, yerdə əyandır ləmaatım, şeirimdə parıldar duruyor çöhreyzatım. Yoxdur zərəri, keçsə də fəqr ilə həyatım. Kim olduğumu bildirəcək bil ki məmatım. Fərdai üfulumda bu qövm ağlayacaqdır. Lakin gözümü dəst əcəl bağlayacaqdır. Mən solmalıyam ki, mən solmalıyam ta ki açılsın da baharım. Mən sönməliyəm, şəşələnsin də naharım. Mən ölmədən əvvəl vətənim oldu məzarım. Ərbab-ı zəka düşmənidir indi diyarım. Söndükdə zəka, əhli vətən ağlayacaqdır. Göz incisi yaşlar o zaman parlayacaqdır. Ən son diləyim, məqbərim olsun vətənimdə. Təndir vətənim, olmalı canım da tənimdə. Ruhum ki mənim qalmayacaq bu bədənimdə. Quş şəklinə düşsün, qanad açsın çəmənimdə. Əndamımı ağuşi Adəm saxlayacaqdır. Fərdai məmatımda alın parlayacaqdır. Bəxtim kimi olsun kəfənim, yəni siyahnak. Heykəl diləməm, heykəl qəbrindir o əflak. Millət işıq olsun, məni otsun, məni utsun o siyahnak. Ancaq dilərəm, qövmüm ola sahibi idrak. İdraki olanlar məni sonra qanacaqdı. Bir qövmü dirildən də cahanda qanacaqdı. Mən ölmədən əvvəl vətənimdir mənə məqbər. Çünki vətənimdir, buna olmam ki mükəddər. Yurdum da anamdır,
bütün evladı beraber. Mən istəyirəm. Olmalıdır hepsi münəvvər. Təbii ki, biraz şehir büyüktür. Ama bu hadinin marifçiliğinden gelen bir şeydir. Çok teşekkür ederim. Sizin sayenizde böyle bu muhteşem seslendi. Sağ olun. Teşekkür ederim. Herçen ki Mehmet Hadi elbette ki bizim milli şairimizdi. Ve bu hemin dövürdü ki vaxtımız da azalır. Ona göre gelin bir şey. Ümumiləşdirmə para. İnandırıcı değil. Ve Sovet dövrü de kaldı. Bugünkü vəziyyətimiz de kaldı. Onunla da bağlı sizin fikirlerinizi alacağım çok kısa şekilde. Bu hemin dövürdü ki Mehmet Hadi'nin bu şehri kimi şehirler çıxır. Yəni birbaşa milli məsələdən, o milli şura yönelik, onu formalaşdıran əsərlər çıxır. Sabir məsələn, Sabir əlbəttə ki bizim o milli şuurumuzun formalaşmasında bizim ideologlardan az iş görməyən insan olub. Publisistikadan dediniz, əlbəttə ki publisistika milli məsələdən yazmaya bilməzdi. Təbii. Çünki milli məsələlərimiz o qədər bir aktual idi və yaxud da bu problemlər göz önündə idi ki, ondan yazırdılar və milli mətbuatın formalaşdığı bu dövrdə bunlardan yazırdı. Teatrda da dedik, musiqidə dedik, Üzeyir bəyin o tamaşaları birinci olmaq bir yana qalsın bir qürur hissi gətirir. Yəni biz də bir millətik. Biz də bir qonşudan geri qalmırıq. Onlarda da var, bizdə də var. Əslində o vaxt opera yazın deyil, Üzeyirin özünü qınıyırdılar da. Niyə? Bizimkilər qınıyırdılar. Amma oxumuş kəsim deyirdi ki, yox ha. Biz çox az qismi. Biz bəli, bəli. Və gələk Sovet dövrü. Sovet dövründə də bir çat yanaşma var idi də. Formaca milli, məzmunca sosialist. Və bizim mədəniyyəti də bir dar bir çerçeveye saldı ve dedi ki sosyalizm realizmi prensiplerine ben bu çerçevede inkişaf eləməlisən keçmişini at ve unutturdular həqiqətən də unutdular çok büyük bir bəla idi imperiyanın siyaseti biz bu böylərimiz o programında da bundan bağlı danışırdıq ve həqiqətən dərk edirdi ki nə qədər büyük bir irsdən bizi məhrum elədilər ve dedilər ki hə proletar mədəniyyəti formalaşdırır. Bu proletar mədəniyyətində də milli deyilən heç nə olmamalı idi. Hər şey sosialist olmalı idi, beynəlmiləkçi olmalı idi və s. və gəlirik deməli müstəqillik dövrü. Müstəqilliyimizin bərpası dövrünə. Bəli. Müstəqilliyimiz bərpa oldu. Əlbəttə ki, bu bizim milli tariximizdə tayı bərabəri olmayan bir hadisədir. 1918-1991 və mədəniyyətin inkişafı üçün milli mövzuların o mədəniyyət xadimlərinin vasitəsi ilə daha da populyarlaşması üçün bir ideal bir vəziyyət yaranır. Amma bu ideal vəziyyət dediyimiz də bir şərtidir əlbəttə ki. Çünki baxın, bizim o teatr sənətində çoxmu milli mövzulara həsr olmuş. Milli tarixi olsun, milli deyək ki, baxla, gələcəyə yönəlik olsun filan olsun. Çox mu elə tamaşa var? Mən bugün məsələn, mi? Çox deyə bilməyəcəm. Bugün deyirsiniz. Çünkü, bəli. Təbii. O yox tamaşası, teatrını çox yaxşı bir təşəbbüsü idi. Bilmirəm nə oldu o. Davam eləyir. Yəni ədəbiyyat sahəsində çox mu bu milli şura yönəlik bədii əsərlər meydana çıxdı? O Xəlil Rza var təbii. Poeziyada. Poeziyada var. Məhəmməd Araz var. Məhəmməd Araz var. Əlbəttə ki, əlbəttə ki, Sovet dövrünü deyəndə rəhmətlik Bəxtiyar Vahabzadənin Gülüstan poemasını adını çəkmədən olmaz. Və bunlar hamısının çox böyük rolu oldu və bugün də davam etməkdədir. Bu poeziyadadır, dramaturgiyada, siz teatr sənətində dediniz ki, yəni daha çox teatr sənətində bugün... Siz daha yaxınsınız, daha... Bugün, təbii ki, bu Qarabağ hadisəsi baş verdi. Bizim başımız, müstəqilliyimiz asanlığının təbii ki, bilirsiniz, qazanmadıq. Amma bilirsiniz, bəlkə də dramaturlarımız çox lənk bu məsələyə münasibət bildirirlər. Ümumiyyətlə, nəsə bir gözləmə mövqeyindədirlər. İndi bəlkə ilham məsələsidir. Zaman gələcək yazacaqlar, bilmirəm. Amma bugün təbii ki, çox böyük ehtiyac var. İstər, yəni milli məsələdir. Bir də bir şey var da, Nəsib bəy, bayaq istədim girişdə onu deyim. Görünür, məqam elə burduymuş ki, onu demək lazımdır. Məsələn, bəzən milli məsələdən söhbət eləyəndə,
fikir adamları, qəribə bir yanaşma tərzində bulunurlar deyək. Nə milli, 21-ci əsrdir deyirlər. Bayaq Mübariz bəy dedi ki, mən müdafiəmdə, bəli. Bir qızıq yaranır millileşmə məsələsindən milli, danışanda. Bütün dünya danışır. İngilisi yazır, almanı yazır. Amma biz danışanda bir qızıq yaranır. Bugün bir kosmopolizmi var. Sanki bu deyilir, mədəniyyətlərin inteqrasiya prosesi başlayıb da. Əslində, bu mədəniyyətlərin inteqrasiya prosesində sanki insanlar belə anlayırlar ki, millilikdən uzaq düşmək lazım. Sanki milli bir mövzuda danışmaq artıq bir aşağılıq əlaməti gəlir. Geridə qalmışlıq əlaməti. Yəni bunu biz sezirik. Mən biraz daha kobud və loru dildə. Amma bu görüntü tərəfidir. Əslində bizdən də bu inteqrasiya prosesində Avropa ölkələri özündə milli məsələlər bünövrədə dayanıb. Bu o demək ki, biz hələ milli düşüncəmizdə oturuşmamışıq. Bizim milli düşüncəyə hələ tam sahib deyilik. Bizdə hələ sürüşmələr var. O məxımdan, ona görə də ədəbiyyatımızın üzərində bugün çox böyük vəzifə düşür ki, tamamilə doğru deyirsiniz ki, bugün, biz demirik ki, bugün teatr səhnələri sovet dövrü deyil ki, sırf ideoloji məsələlərə xidmət eləsin. Bugün demokratik bir cəmiyyət qurmuşuq. Deyək, müstəqil bir ölkənin vətəndaşları və yaradıcılıq azadlığı var. İstənilən mövzuda yaza bilərlər, istənilən... Amma unutmamalıdırlar ki, biz kiçik bir xalqıq, deyək, Azərbaycan xalqı olaraq. Və nə qədər ki, sərhədlər var, nə qədər ki, dillər fərqliliyi var, düşüncə fərqliliyi var, psixologiya fərqliliyi var. Mən bu fərqliliyi qəbul edirəm, atmıram. Çünki inteqrasiya prosesində tutuquşu halında olmağın qəti əleyhinəyəm. Hər bir xalqın özünün tarixi, düşüncəsi, təfəkkürü, ənənəsi var. İlk növbədə buna sahib çıxmalıdır. Zaten bizim aydınlarımız da zaman-zaman bunu vurgulamışlar ki, ilk növbədə milli kimliyini dərk elə, milli mənliyini, milli şuurunu, milli təfəkkürə sahib olur. Amma Avropadan, yəni daha çox inkişaf eləmiş ölkələrin daha texniki tərəfləri, elmi tərəflərini onları mənimsə. Və bugün çox qəribədir ki, kütləvi şəkildə inteqrasiya prosesinin adı arxasında millilikdən tam uzaq bir məsələlər. Teatr səhnəsinə baxırsan, Avropanın bəyənmədiyi, necə ki geyim tərzlərimizin geyimimizdə ki Avropanı yamsılamaq var, eyni zamanda düşüncəmizdə də sanki bir yamsılamaq var. Bəli. Amma mən məsələn əleyhinəyim ki, ilk növbədə öz kimliyimizlə bağlı məsələlərlə uğraşıb özümüzü. Biz bu inteqrasiya prosesini mən böyük bir sanki inteqrasiya prosesində bir muzeydir. Dünya xalqları o muzeyə öz töhfəsini gətirir. Və o muzeydə ən çox qəbul olunan ən dəyərli sənət əsərləri olacaq. Mən məcazi mənada deyirəm bütün sferalarda. Və o sənət əsəri o vaxt qəbul olunacaq. O fərqli olacaq. Özəl olacaq. Özəl amma bəşəri dəyərlərin daşıyıcısı olmaq şərtilə. Hər milliliyin özündə elə zaten bəşərlik var da. İlk növbədə milli o millidir ki, o həm də bəşəridir. Mənim fikrimə görə. Bəli, əlbəttə. Ona görə yəni bugün təbii ki bizim teatrımız, hətta musiqi sənətimizin özü. Ümumiyyətlə bugün Azərbaycan mədəniyyət baxmayaraq 2006-2016 ilə bağlı dövlət mədəniyyətinin inkişaf konsepsiyası qəbul olunub da. Amma baxın bu konsepsiya riayət olunur mu? Bu məsələlər ki, deyim bu məsəl üçün o müasirlik inteqrasiya deyir. Musiqi sənətimiz əsrin əvvəllərində də ən çox mətbuatı məşğul olan məsələ idi. O dediyimiz bu 1905-ci ildən 20-ci illərə qədər Azərbaycan mətbuatında ən çox yazılan iki mövzu varsa biri müasirlik məsələsi idi. Bu gün də həmin problemlə biz təbii ki rastlaşırıq. Necə müasirləşmək, necə inteqrasiya eləmək ki o prosesdən daha az itkilərlə sovuşaq. Bəzən biz qarşıdan gələnin nə olduğunu mahiyyətini dərk eləmədən əlimizdəkini buraxıb cumuruq. Bugün gəlib, daha çox bizim gəncliyimiz var. O da əlimizdən çıxır, bu da gənc yaradıcılarımızda var o. İndi bu məsələdə, bax, bugün bizim dünyaya internet vasitəsilə pəncərə açan, xarici dillər öyrənməklə dünyaya daha rahat inteqrasiya eləyən gənclərimizlə yanaşı, təbii ki, vətənpərvər, istiqlalçı, özlüyün, kimliyi, vətəni, millətin sevən yeni nəslə də ehtiyacımız var. Hələ 1930-cu illərdə Rəsulzadə Azərbaycan, deməli, Almaniyada yazan bir məqalədə Azərbaycan mühacirlərinə müraciət adlı bir əsər var. Mən həmişə onu misal gətirirəm. Deyir ki, bir ölkənin, bir dövlətin ehtiyacı olduğu təqdirdə istənilən xarici ölkəyə, əcnəbiyə müraciətlə istənilən texnisyon peşə sahibləri alıb müəyyən bir zaman müddətində öz ehtiyacını ödəyə bilər. Fəqət əcnəbi müraciət yolundan heç zaman milli ruhlu, vətənpərvər, istiqlalçı, ziyalı zümrə nəsil yetişdirmək mümkün deyil. Bu mütləq ölkənin içərisində həyata keçirilməlidir. Bugün bizim əgər özün ziyalı adlandıran, vətənpərvər, onu marifçi adlandıran, intellektual adlandıran hər kəsin bir nömrəli
vəzifəsi olmalıdır ki, doğrudan da biz vətəninə sədaqətli, bu istiqlalın qədrini bilən, bizim bu sahədə zəhməti olan insanların əməyin qiymətləndirən yeni nəsil formalaşdıraq. Mən vəzifəmizi bunda görürəm. Əlbəttə, hə. Çox təşəkkür edirəm. Vaxtımız da daralır, amma heç yaxşı olmaz bizim əgər izləyicilərimizin də o səsini eşitməyibdən, deməli buranı verilişi qapatsaq. Ona görə mən istəyirəm Rauf bəyə müraciət edeyim. Rauf bəy, əgər vaxtımız varsa telefonları qoysun. Hə, telefonları qoydu bizim telefon nömrələrini və siz də xahiş edirəm bu qulaqçıqlarınızı taxın. Ola bilsin ki kimsə zəng eləsin. Hansı izləyicimizsə deməli öz fikrini desin. Bizim 10 dəqiqə deməli vaxtımız varmış. Yaman uzandı, amma hər halda bir-iki telefon zəngi də ala bilərik məncə. Təbii ki, ala bilərik. Mövzumuz çox geniş bir dövrə hatır edir. O baxımdan biz məsələn fikirlərimizi kifayət qədər ifadə edə bilmək. Adda budda cavab doğrudur. Milli o kimliyin formalaşmasında deyək ki, ədiblərimizin o rolu, bu milli yüksəliş dövrü, intibah dövründən bu yana və bugünkü o vəzifələrdə yenə də qalır. Çox mühüm məsələlər, dövrlər vardı ki, orada biz toxunmadıq təbii ki. Əlbəttə bu mövzuya biraz da yenə dərinə getmək olacaq, çünki gələn həftə Güney Azərbaycanı ələ alacağıq və orada müqayisəli şəkildə deməli amma, o Güneylə Qüzey. Amma qürur verici o tarixi bir mənzərə nədir? Vaxtı ilə 23 ay müstəqilliyimizin demək müddəti olmuşdu. Bugün şükür Allah'a ki, 23 ildir biz müstəqil dövlətdə yaşayırıq. Doğru. Biz inşallah ümid eləyək ki, bu əbədi olsun. Əbədi olsun, təbii, amin. İnşallah. Amin. Və bizdə Almaniyadan bir telefon zəngi var. Gəlin bir onu dinləyək, sonra davam eləyək. Buyurun, Almaniya. Alo. Bəli. Salam, axşamınız xeyir. Axşamınız xeyir olsun. Salam və qonaqlarınızı. Biz də salam, buyurun. Salam. Təşəkkür edirik. Demək, əgər Quzey Azərbaycanın xalqının, dahilərinin əsərləri olmasaydı, bugün, məsələ, Güney Azərbaycanın dahilərindən əzbirlə, o cümlədən Cavad Heyyət, Üstür Cavad Heyyət. Öləndə arzu deyir ki, heç olmasa gedim Quzeydə ölürüm. Ona görə ki, o dahilərin çəkdikləri zülmü, əziyyətin sayəsində azacıq da olsa, orada xalqın varlığı, mənəviyyatı, dili, hər şey qorunuz, saxlanır və o insanların hesabına. Mənim sizdən bir sualım var. O da budur ki, buyurun. Nədən bizim demək əsrin əvvəllərində Mirzə Fətəli Axundzadə, yəni 19-cu əsr, Cəlil, Sabir, ya onlarla başqa dahilərimiz e belə cəhalətin içində yazıb yarada bilibsə, amma 21-ci əsrdə bizim dahilərimiz onlar yazıblar, yaradıblar, amma onları kim qoruyub? Nədən belə cəhalətin içində qorxmayıblar, yazıblar və dayanıblar sözlərində deyiblər, kimlər qoruyublar? Amma 21-ci əsrdə bizim dahilərimiz yaza bilmirlər. Yazanda da rahatlıq təbii kimi öldürülürlər və təhqir olurlar, təhdid olurlar və ölkəni tərk edirlər. Bunun nədənlərini üstdən açıqlayır. Gecəniz xeyirə qalsın. Gecəniz xeyirə qalsın. Təşəkkür edirik. Rusiyadan telefon zəngi var. Buyurun, Rusiya. Salam əleyküm, nəsib nəsli, axşamınız xeyir. Qonaqlarınıza da salamlar. Axşamınız xeyir olsun. Çalışacağım, biraz həyəcanlanmayam. Çox həyəcanlanmışam həməşə mən. Buyurun, mən o qədər özün əsli Zəngəzuru olar. O qədər millətçilik görmüşəm. Heç danışmaq istəmirəm. Başıma gələnləri də demək istəmirəm. Elə dünən sıraya qədər Bakıya gəlirdi trafiska olmağa bizi. Trafiska eləmirlər, deyirlər gedin Sibirə, Dalinovostoka, Uzaq Şərqə və s. ilə axırı.
Bizim millet aradan aparmak, parçalı hüküm ile siyaseti yedirdi. Ona göre kalmışız bugün. Elbette bizim millet Türk'tü. Ben istedim ile bizim Azerbaycan Türk'ü değerler. Bizim ana esamımızda Azerbaycan Türkler olsun. Bizim oğullar yevler aradan geçsin. Zadeler aradan geçsin. Yaxı dahi oğullar yevlerden korkurlar. Heç olmasa bu Güney Azerbaycan'da 40 milyona kadar ahalisi olan Azerbaycanlıları, farslar bir məktəbi de yoktu. Ben bilmirəm bu zade familyaları ne təri götürürler bak. Azerbaycan deyilən dövlətdə bu 136 bin kvadratlı sahası olan 60 bin kvadratlı sahası qalıb. Düşmanlarımız elimizden aparır. Mənim bir dana sualım var. Ayın asıb nəsibli, həmisinin qulaqlarınıza, mən deyin görüm. Nə fərqi var 100 il bundan qabaq indiki, həmən düşmanlar, həmən ki düşmanlar deyil, parçalar hökmdə siyasəti yer edilir. Bəli, mədəniyyət, təhsil dediksən ki, çox belə bizim millətə qarşı dediksən, əlbəttə göstərib, öz təsirini göstərib. Millətimiz türkdür, kanlar bəli, biz türklərik, həmənik. Aradan aparmaqdan ötürü, Orta Asiya türklüyünə. Anatolia Türklerin arasını aparmaqdan ötürüm. Pasların ve öbürü milletlerin siyasetidir. Benim demeyim bu. Bir, yine deyirim. Fərqi nədir? Mənim de görürüm. 100 il bundan artık fərqi nədir? Hemen hemen kidir. Hemen ki oyunlar yine gelir. Sağ salamat ya Allah. Gezi asayla kalsın. Mənim var. Sağ olun. Teşekkür ederik. Ama vaxtımız daha yoktu. Lütfen Rauf Bey daha bizi birleştirmeyin. Ve verilişi yekunlaştırmaya çalışaq. Buyurun, kaldırılan məsələlərlə bağlı fikrinizi demək istəyirsinizsə, 5 dəqiqəmiz var. Mənim hər iki suala qarşı bir orta cavabım var. Təbii ki, 100 il bundan qabaq da azad sözə, demokratik sözə qarşı, istiqlala, daha doğrusu işğala qarşı söz deyənlər təqib olunurdu. Bugün də təqib olunur. Amma İnsanların duhasından asılı olarak bu bir fərqlilik göstərir və bugün də bunların deməli həmin o səslərinin kəsilməsi, ondan sonra məhdudlaşdırılması sahəsində texnologiyalar da inkişaf eləyib axı. Çox müxtəlif bunların içərisində şər, böhtan, ondan sonra texnologiyaları daha o qədər mükəmməlləşib ki, daha tez susturmaq imkanları var ortalıqda. O ki qaldı ki bugün siyasətlər dəyişmir. Təbii ki bizim dediyimizlə dünya siyasəti dəyişmir ki dünyanın reallıqları var, dünyanın güc mərkəzləri var. Bunlara qarşı rəqabət, dözümlülük aparmaq üçün çox qüdrətli olmaq lazımdır. Bu maarifçilik bunun yalnız bir qoludur, bir tərəfidir. Bizim düşünürük gücümüzü ortalığa qoymalıyıq. Bu hansı həddə qədərdir da onu təbii ki Allah özü qüvvət versin. Ben de bir suala daha çok cevap vermekte ısrarlıyım. İkinci sual dedi ki, niye göre güneyde biz hele de mektebimiz yoktu öz dilimizde. Yani ümumiyyətlə vəziyyət elə 100 il bundan qabaqki Azərbaycandakı kimidir. Bir değişiklik yoktu. Sanki sualın məğzi bu idi. Biraz da konkret olmadı sual tabii ki. Bəli, konkret olmadı. Ama ben deyirdim ki, məsələn, Kuzey Azərbaycanda baxmayaq ki, Rusun bayaqdan danışdığımızdaki danışdıq, aydınlarımız vardı, yetiştirmişdiler özlerini. Ədalətsizliyə qarşı bir, istər mədəniyyətin, kültürün bütün sahələrində de bayaqdan biz danışdıq. Ama bu həm də günah güneylilərindir. Mən belə görürəm. Məktəbin olmaması, hər hansı bir şərə boyun eğmək, hanı güneydə ədəbiyyat ki, o ədəbiyyatda bizim ədiblərimiz kimi, quzey ədibləri kimi, quzey düşüncə adamları kimi, əsərlərində, musiqi sənətində, digərlərində ifadə eləsinlər özünü. Daxildən yetişdirmək lazımdır. Milli şuuru oyandırmaq lazımdır. Onun müxtəlif detalları var. Əgər 8 milyon Azərbaycan xalqı quzeydi isə, 35 milyon xalq əgər güneydi isə və 35 milyon bir Azərbaycan xalqının əgər öz dilində məktəbi yoxsa, bir imperiyanın, deyək Fars imperiyasının əlinin altında bir alet olubsa, ilk növbədə o qardaşlarımızın öz günahıdır. Bunu çox hırdalamaq istəmirəm, çünki vaxtımız da çoxdur. Tam da demək olmaz günah. Mən biraz təsir edim, çox üzr istəyirəm. Yəni, herhalda bir daxili oyanış məsələsi. Əslində qalanda, sızıldamağına, sıtxamağına heç bir işləyəm. Mən Məlikə xanımı tanıyıram, başa düşürəm və onun içinin acısını düşünürəm ki, bizim izləyicilərimiz də başa düşür. Bu
bir şey, geniş bir mevzu da inşallah gelen görüşlerimizde ya verişlerimizde bu meseleyi ele alarak. Almanya'dan zeng gelen kardeşimiz dedi ki Kuzey'in o güneye o tesirinden bağlı danıştı ve doğrudur. Biz de bu meseleden çok danışmışız. 21. əsrdə bu dahiləri və yaxud da belə deyək də öz sözünü deyən o ziyalıları filanları deyir qoruya bilmirik. Nədəndir? Və Rusiyadan zəng gələn qardaşımız da o bizim daimi izləyicimizdir. Ona salam olsun. Çox milli bir adamdır və bu televiziyada sadiq bir izləyicidir. Məsələ bundadır ki, biz xüsusi bir veriliş istəyirik, eləyək. Milli elit məsələsi, Azərbaycan milli elit problemi. Bu da elə millətləşmənin çox vacib məsələlərindən birisidir. Və burada milli ziyalı sinfi məsələsidir. Sovet dövründə biz adamları tərifləyəndə deyirdik ki, bax, bu filan kəs çox milli adamdır. Bu demək idi ki, çox yaxşı adam. İndi deyirlər ki, filan kəs çox iyi biçən adamdır. Yəni, dəyərlər dəyişir və bir, böyük bir tərif kimi onu deyirlər. Çünki o dövrdə bir, belə deyək, kosmopolit kütlənin içində milli şuuru olan, milli kimliyini müdafiə edən insanları barmaqla göstərilirdi və deyilirdi, inanırdı və dəyər oydu. Neysə, bu çox... geniş bir mövzudur və Rusiyadan zəng eləyən qardaşımız deyir ki, qeydiyyata almırlar. Vallahi bu da böyük bir mövzudur. Həminki vəziyyət qalır. Bu xüsusən mənim çox belə diqqətimi çəkdi. Baxın, 19-cu yüzyılda, 20-ci yüzyılda, 21-ci yüzyılda bizim milli fikir adamlarımız, əməl adamlarımız, ədiblərimiz hansı dərddən danışırlarsa, eyni dərdlər yenə də qalıb. Bizim o milli problemlərimiz, yəni ərazi bütövlüyü, torpaq məsələsini demirəm, bu görünəndir. Deyək ki, təhsil məsələsi. Zaman var idi, bizim o böyüklərimiz ağlayırdı, nalə çəkirdi ki, bu təhsillə heç yerə gedə bilmərik. Və bugün də eyni məsələni deyirik. Hətta dövlət səviyyəsində. Gecikən o imperativlərimiz deyilən bir anlayış var da, o məsələlər ki, o həll olunmalıdır, biz onu uzada dururuq, həll edilmir. Və mədəniyyət sahəsində də elə bəzi o məsələlər var. Amma təəssüflər olsun ki, bu da vaxtımız bitdi. Gələn həftə, deməli, Güneydə millətləşmə prosesində mədəniyyətin rolu mövzusunu ələ alacaq və güman edirəm ki, daha artıq imkanımız olacaq bizim izləyicilərimizin öz fikirlərini deməsinə, suallar, məsələlər qaldırmasına. Mən sizə təşəkkür edirəm. Biz təşəkkür edirik. Mələkə xanım, çox sağ olun. Siz sağ olun. Dəyərli fikirləriniz üçün bu qədər vaxt sərf elədiniz. Xüsusən də Məhəmməd Hadinin o şeirini o qədər gözəl oxudunuz ki. Təşəkkür edirəm. Həqiqətən çox, mən indi anladım o şeir. Mübariz bəy, çox təşəkkür edirəm. Biz təşəkkür edirik. Siz artıq ikinci dəfədir məncə. Bizim programımızda. Dördüncü dəfədir. Məsələn ki, bu dəfə mövzu geniş oldu. Çox adda budda söhbət edildi. Bəlkə də pərakəndə oldu. Əlin ayağın yığa bilmədi. Valla ziyalılarla, o fikirlərlə dolu, ideyalarla dolu o insanların fikirlərini bir istiqamətə yönəltmək çox çətindir. Və sizin kimi o ziyalı, aydın insanlarla bir istiqamətdə söhbət eləmək çox çətindir. Amma hər halda biz də fikrimizi dedik və güman edirəm ki, bizim izləyicilərimizin də bu məsələlərlə bağlı elə fikirləri olacaq, yazsınlar ya da gələn həftə o məsələləri qaldırsınlar. Biz burada, Günas TV burada. Sağ olun, salamat qalın. Sağ olun, teşekkür ederim.